Hər vaxtınız xeyir. Bir övladı böyüdüb boya başa çatdırmaq hər iki valideynin də borcudur. Amma bəzən bu məsuliyyətdən biz yayınma hallarında şahidi oluruq. Ələxsus da bu əxsuslar olsun ki, bir nikah pozulduqda və ya ailə dağıldıqda müşahidə olunur. Ata ilə ana ayrılıbsa, bu hələ atanın övlad qarşısında olan o mənəvi borcundan qutarması, azad olması və ya öhdəliklərdən azad olması demək deyildir. Və bugün ölkəmizdə alimentlə bağlı yaranan problemlər və ya alimentin ödənilməsi ilə bağlı proseslər qanunvericiliyi ilə necə tənzimlənir? Bax, bu sualın cavabını biz almağa çalışacaq. Bizimlə qalın, siz çıxışa doğrudasınız. Ailə məcəlləsinə əsasən yetkinlik yaşına çatmayan uşaqların sağlam inkişafı üçün hər iki valideyn məsuliyyət daşıyır. Bəs nikahı pozulmuş ailələrdə uşaqların qayğıları necə həllini tapa bilər? Qismən məbləğdə təyin olunan aliment övladın normal ehtiyacları üçün yetərincə deyilsə, ananın atadan yenidən əlavə rəsait tələb etməyə hüquqi əsası varmı? Valideynin qazancı qeyri-müəyyəndirsə, o zaman məhkəmənin qərarı necə ola bilər? Məhkəmənin təyin etdiyi alimentin dövlət tərəfindən ödənilməsi üçün yaradılması təklif olunan aliment fondu ilə problemin həll edilməsi mümkündürmü? Hörmətli tamaşaçılar, mövzumuzla bağlı ekranda gördüyünüz telefon nömrəsinə zəng edərək bizimlə bağlantı yarada bilərsiniz və hər hansı sualınıza mütəxəssislərimiz mütləq cavab verəcək. Mən isə studiyamızın qonaqlarını sizə təqdim etmək istəyərdim. Ceyhun Məmmədov Milli Məclisin deputatı, Tural Süleymanov Ədliyyə Nazirliyi İcra Baş İdarəsinin baş məsləhətçisi, Elvin Əliyev Vəkillər Kollegiyasının üzvü, Rahil Süleymanzadə, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Hüquqi Təminat Şöbəsinin baş məsləhətçisi və İlhamə Mustafayeva, Narınc Psixologiya Mərkəzinin sosial psixoloqu, ailə məsləhətçisi. Hər birinizi studiyamızda xoş gördük, salamlayıram. Ceyhun müəllim, öncə istəyərdim söhbəti sizinlə başlayaq. Bizdə Azərbaycanda bir millət olaraq ümumiyyətlə ailə dəyərlərinə çox böyük biz yer veririk və bir ailənin sağlam olması, sağlam təməl üzərində qurulması və orada sağlam övladların böyütməsi bizim üçün həmişə prioritet bir məsələ olub. Amma əfsuslar olsun ki, bizim cəmiyyət də bax, bəzi o proseslərdən, bəzi o xoşa gəlməz, nikahın pozulması, ailənin dağılması kimi sosial problemlərdən yəni yan qaça bilməyib, bu problemlər mövcuddur. Amma bunun həlli yolları da var ki, bugün biz ondan çıxış yollarını tapmağa çalışacaq. Alimentdən danışacaq, amma mən alimentdən öncə başqa bir məqama istəyərdim toxunaq. Ümumiyyətlə, ailə dağılıbsa, tək aliment ödəməklə bir atanın övladları qarşısında məsuliyyəti, öhdəlikləri bitirmi? Yoxsa bunun digər mənəvi tərəfləri də var? Təşəkkür edirəm. Mövzumuz çox aktual mövzudur. Biz aliment məsələsini müzakirə edirik, amma burada bir çox mühüm məqamlar var. Mən hesab edirəm ki, onların üzərində biz xüsusi durmalıyıq. Ümumiyyətlə, ailə mən hesab edirəm cəmiyyətin bünövrəsidir, təməlidir. Hər bir dövlətin güclü olmasını təşkil edən əsas komponentlərdən biridir. Yəni, cəmiyyəti kim formalaşdırır? Ailələr formalaşdırır. Və ailə hansısa bir gənci dünyaya gətirir övladı, onu tərbiyələndirir və cəmiyyətə təqdim edir və o, sonraki dövrdə cəmiyyətdə öz davranışları ilə dövlətçiliyin güclənməsinə, ölkənin inkişafına tövbə verir və ya biz cəmiyyətdə fərqli problemləri müşahidə edirik. O baxımdan hər bir cəmiyyətdə ailə çox önəmli məsələdir və bugün biz indi müxtəlif statistikalara baxanda Azərbaycanda ailə quran hər üç ailədən birində biz boşanmaları müşahidə edirik. Bu çox ciddi məsələdir və mən sizə deyim ki, bu təkcə Azərbaycanda deyil, mən Türkiyədə də ayrı-ayrı yoldaşlarla söhbət edəndə müxtəlif ölkələrdə bu məsələlər var. Amma bugün biz nə etməliyik ki, boşanmalar olmasın? Yəni, bugün mən hesab edirəm ki, ailəyə daxil olan, nikaha daxil olan insanların hər biri məsuliyyətini anlamır. Yəni, bunun üçün çox ciddi bir marifləndirmə, təbliğat işləri həyata keçirilməlidir. Hansısa formada ki, gənclər buna sadə bir məsələ kimi baxmasınlar. Yəni, mən ailə qurdum, xoşuma gəlmədi, sabah biz boşanırıq. Sizin qeyd etdiyiniz kimi, yəni, ailənin dağılması nəyə gətirir? Burada, yəni, övladların psixoloji durumuna təsir edən məsələlər var.
ananın özünün durumuna təsir edən məsələlər var. Yəni, bütün hallarda biz gənclərin, həmin bu yeni yetmələrin zədələndiyini görürük. Yəni, bunun müxtəlif nümunələri var. Tutaq ki, məktəbdə, baxçada, atasını görən uşağı görəndə, bu öz atasını görməyəndə müxtəlif burada. Bəli. Məqamlar var və nüanslar var və bu avtomatik olaraq bu prosesə öz təsirini göstərir və biz istədiyimiz formada gəncləri də, övladlarımızı da tərbiyə edə bilmirik. Ona görə burada bir məqam tərbiyə, maarifləndirmə, bir də indi yəqin biz irəlidə müzakirə edəcəyik. Bunun müxtəlif çətin tərəfləri var, amma mən hesab edirəm biz həm də elə bir sistem qurmalıyıq ki, ata bilsin ki, o ailə qurdu, sonra da boşadı, sonra da alimentdən yayındı, mənim tutaq ki, imkanım yoxdur bu və ya digər formada. Bu proses də maksimum dərəcədə tənzimlənməlidir və eyni zamanda hesab edirəm ki, ciddi cəza olmalıdır ki, bir insan bunu bilsin və bu məsələdə daha diqqətli, ehtiyatlı olsun. Və məsuliyyətli olsun. Bəli, məsuliyyətli olsun. Rahil bəy, ümumiyyətlə, gəlin statistikaya bir nəzər salaq. Bugün ölkəmizdə boşanmalarla bağlı halların sayı artıbmı? Və ya tutalım ki, onun fonundan sonra alimentlərlə yaranan hər hansı ciddi problemlərin, bax, bu istiqamətdə proses necə gedir ölkəmizdə? Çox sağ olun, təşəkkür edirəm. İlk öncə bizi dəvət eləmişsiniz belə bir aktual mövzu ilə əlaqədar. İlk öncə onu bildirmək istəyirəm ki, statistik məlumatları təbii ki, Ədliyyə Nazirliyi tərəfindən qeydiyyata alınır və onlarda bu statistik məlumatlar daha dəqiq olar, biz desək yanlış olar. Amma komitəyə daxil olmuş statistik məlumatları istəsəniz, mən sizin diqqətinizə çatmaq istəyirəm ki, 2019-cu ildə 267 alimentin ödənilməməsi ilə bağlı komitəyə müraciət daxil olmuşdur. 2020-ci ildə 394, 2021-ci ildə 394 və 2022-ci ilin ilk 9 ay ərzində 271 belə fakt daxil olmuşdur. Bu, ondan irəli gəlir ki, müəyyən müddətdə bu müraciətlər sayı azala da bilir, arta da bilir. Amma fakt ondan ibarətdir ki, bəli, alimentin ödənilməsi ilə bağlı müəyyən çətinliklər və müəyyən problemlər mövcuddur. Amma burada təkcə tərəflərin hər hansı birindəsə günah axtarmaq lazım deyil. Bəzən nicaha daxil olarkən ailələr bəy və xanım evlənərkən nicah müqaviləsində üstünlük vermirlər. Ən vacib şərtlərdən də biri budur ki, onlar nicaha daxil olan zaman nicah müqaviləsini mütləq imzalamalıdırlar. Bu gündən statistik rəqəmlərə baxsaq görək ki, çox az ailələr belə bir nicah müqaviləsini imzalayırlar. Burada söhbət təkcə alimentdən getmir. Eyni zamanda gələcəkdə uşağın həyatının müəyyən olunmasında və həmin qadının özünün də gələcəyinin sığortalanması üçün məhz o nikah müqaviləsi qanunvericilikdə öz əksini tapmışdır. Buna baxmayaraq, ailələr bir-birindən təmənna ummadığını sübut etmək üçün bəzən nikah müqaviləsinə ehtiyac duymurlar ki, müəyyən müddət sonra da bunlar həmin ailə üçün çox pis, ağır nəticələrə gətirir. Təşəkkür edirəm. Elvin bəy, ümumiyyətlə, bugün belə deyək də, o müqaviləyə çoxmu insanlarımız müraciət edir? Yoxsa, misal üçün, nikah müqaviləsinin elə Rahil bəy demişkən, yəni dediyi kimi, yox, çox da önəmli deyil, biz bir-birimizə daha çox etibar edirik. Yəni, bu istiqamətə daha çox üstünlük verirlər insanlarımız ailə qurmamışdan öncə. Xalq olaraq əsas mental dəyərlərə üstünlük veririk. Bəli. Ona görə də nikah bağlanan zaman nikah müqaviləsinə etibar, arada olan münasibətlər imkan vermir ki, nikah müqaviləsi imzalansın. Lakin Avropada və digər ölkələrdə nikah müqavilələri imzalanır və gələcəkdə ərin və arvadın nikaha daxil olan şəxslərin hər hansı bir tələblərinin olub-olmayacağı həmən nikah müqaviləsində göstərilir və nikahın pozulması zamanı da həmən həm vaxt itkisinin qarşısını alır, həm məhkəmələrdə işlərin çoxluğunun qarşısını alır ki, nikah müqaviləsi gələcəkdə onların aralarında münasibətləri tənzimləyir. Onda yəqin ki, biz baxışı dəyişməliyik. Bir balaca baxışı dəyişsək buna doğru. Əlbəttə ki, mümkün qədər həyata bir balaca sivil baxsaq, yəni görəcəyik ki, yəni nikaha daxil olmaq varsa, boşanmaq da var. Yəni, bu hallarda gələcəkdə baş verəcək hər hansı bir çətinliyin, problemlərindən üzləşməməkdən ötəri nikaha daxil olan zaman nikah müqaviləsinin imzalanması mütləqdir. Təşəkkür edirəm. İlhamə xanım, baxın, siz
ailə məsləhətçisiniz həm də. Yəni tez-tez ailələrlə, insanlarla ünsiyyətdə olursunuz. Ümumiyyətlə praktika nəyi göstərir? Olur mu ki, misal üçün məhkəməyə çatmadan, heç o aliment məsələsinə çatmadan iki valideyn arasında misal üçün razılığa gəlirlər və ata özü mütəmadi olaraq o məsuliyyətini pozmadan mütəmadi olaraq övladlarının tutalım ki, təminatı ilə bağlı bütün lazımlı o işləri yerinə yetirir. Çox gözəl sualdır, Ülfət xanım, təşəkkür edirəm. Bəli, ümumiyyətlə, hər şey individualdır. Yəni ki, ola bilsin ki, bir ata alimenti belə vermir imkanı olduğu halda. Belə düşünür ki, əgər mən ayrıldımsa, hər şey bitdi, bu uşaq da o qadınındır. Yəni, bu cür düşüncə sahib olan bəylər də var. Amma vicdanı ağrıyan bəylər də olur. Bəli, biz bunu da görürük. Məsələn, tutaq ki, məhkəmə müəyyən bir limit qoyub da, məbləğ qoyur ki, sən bunu ödəyəcəksən. Amma ata görürsən ki, belə atalar da var ki, deyir ki, mən rahat yaşayıram. Məsələn, şəxsən mənim təcrübəmdə elə bir ata olub. Deyir ki, mən, məsələn, çoxlu pul qazanıram tutaq ki, da müəyyən bir məbləğə var. İndi hər kəsin sağlığına qismət olsun. Amma onu rahat istifadə eləyə bilmir. Alimentdən əlavə övladına kömək eləyən atalar da var, bəli. Mən onu qeyd edeyim ki, ümumiyyətlə, Azərbaycan atalarında bu daha üstünlük təşkil edir. Düz ola bilir, istisnalar var, amma mənim bizim gördüyümüz qədəri ilə, bəli, belə deyim də, vicdan məsələsidir. Həm də yazılmamış qanunlar var axı. Məsələn, Azərbaycan cəmiyyəti olaraq, ümumiyyətlə, şərq mədəniyyətinə xas olduğumuz üçün bizdə yazılmamış qanunlar daha çox işləyir və dediyim ki, bu bir vicdan məsələsidir. Hər kəsin individuallığına bağlı olaraq. Və təbii ki, müdaxilələr olur, burada qaynanalar söhbətə girə bilir, o səndən ayrıldı, getdi, nə bilim, baldızlar işə girir. Əfsuslar olsun ki, bəzən valideynlər də bizim axsaqqallar və ağbirçəklilərimiz, misal üçün, deyirlər övladına ki, ayrılmışsınız, geçsin uşaqları özü saxlasın. Amma bu iki nəfərin məsuliyyətidir axı. Elin deyək, Ülfət xanım, çox xayiş edirəm. Burada bir nüans var, uşağı, deməli, əşyə kimi istifadə eləmək. Əgər mən bu həyat yoldaşım tutaq ki, xəyanət elədi. Və mən bundan qisas almaq üçün uşağı ona göstərmirəm. Bu cür, məsələn, xanımlar da var, hansı ki, uşağın birbaşa psixolojisinə təsir eləyir. Yəni, düşünmürlər ki, bu mənimlə o bəy arasında olan münasibətdir. Amma mən burada o bəyi, belə deyim də, günahımı ondan, qisasımı ondan almaq üçün neyəcəm? Uşaq mənim silahımdır, göstərməyəcəm. Və ümumiyyətlə, belə bir qeyd aparım ki, uşaqlar çox ağır psixoloji travmalar alırlar. Uşağı çünki silah kimi istifadə eləməsinlər. Tural bəy, bəyək elə biz o məqama sizinlə verilişdən öncə toxunduq. Aliment kəsildikdə, indi biz alimentin o bütün incə məqamlarını Elvin bəylə toxunacaq. Avtomatik olaraq, təbii ki, burada valideynin övladla görüşməsi məsələsi də axı başlayır. Bax, bununla bağlı bir aydınlıq gətirmənizi istəyərdim. Çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Mövzu çox həssasdır və aktual mövzudur. Hal-hazırda cəmiyyətlər tərəfindən müzakirə olunur. Biz sizlə bayaq qeyd elədiyiniz kimi verilişdən qabaq o məsələni müzakirə elədik. Aliment tələbinin yaranması üçün hər kəsə məlumdur. Bu, əksər hallarda ailələrin nikahın pozulması nəticəsində meydana gəlir və nəticə itibarilə Ədliyyə Nazirliyi olaraq, biz struktur olaraq, yəni biz bunu məhkəmə qərarından sonraki mərhələlərini görə bilirik. Çünki bunun üçün bizə məhkəmənin mövcud yekun qərarı olmalıdır ki, artıq biz, necə deyərlər, prosesə qoşulaq. Amma bəzi ailələr olur, görürsünüz ki, yəni məhkəmə qərarı heç, belə deyək, alimentə aid hissə də olmur, nikah pozulmuş olur. Amma tərəflərin öz aralarındakı əldə etdiyi razılıq üzrə alimentin ödənilməsi də təmin olunur və uşağın, belə deyək, kimin yanında qalarsa və əksər hallarda biz bunu atanın ünsiyyətini görürük, yəni ananın yanında qalır uşaq. Dediyiniz məqam bütün işlərə şamil edilmir. Aliment öhdəlikləri üzrə bizim icraatımız olan işlərdə bir qisim, bir qəbil işlərdə görürük ki, eyni valideynlər, yəni aliment ödəyən və aliment alan şəxslərin qarşılıqlı iddiası nəticəsində, yəni belə deyək də, yəni tərəfin qarşı tərəfin. Hər iki tərəfində maraqlarına, yəni cavab verməyin. Aliment ödəyir deyək ki, ata və eyni qaydada bəzən müşahidə olur ki, müşahidə edirik ki, ata müraciət edir, uşaqla ünsiyyət istəyir. Yəni uşağını görmək üçün ünsiyyət istəyir və bu da başqa bir məhkəmə qərarıdır. Təbii olaraq ki, bunun da icrası öz xüsusiyyətləri var, öz ağırlıqları var və həssaslıqları var və çalışılır ki, bunların hamısının icrasına. Təşəkkür edirəm. Çox üzr istəyirəm. Telefon xəttində tamaşaçımız var, Sarvan Əliyev. Gəlin, dinləyək tamaşaçımızı. Sarvan bəy. Salam, hər vaxtınız. Salam. Sarvan bəy, probleminiz nədən ibarətdir? Demək, özüm birinci qrup əlilən. Demək, yoldaşımla, yəni keçmiş yoldaşımla ailə dağılıb, bir övladım var, işsizəm, özüm valideynlərin nümayəsində yaşayıram. İndi onun da imkanı yaxşıdır, məndən yaxşıdır, yəni anası da işləyir, atası da işləyir. Yəni, övlada baxa bilərlər, mənim durumum, şəraitim yoxdur. Baxıram bayaqdan,
verilişdə hər kəs gözəl danışır, amma qınıyırlar ki, alimentini ödəmək. Yəni, biz necə ödəyək? Yəni, bu 50-lik pensiyası ilə bu mümkün deyil. Heç bir köməkli göstərə bilmirəm. Özüm də istəyirəm, övvalım yanına çəkməyə bacarmıram. Necə eləmək olar? Yəni, niyə bu qədər qınıyır? Təşəkkür edirəm. Elvin bəy, baxın, əgər ata 50-lisə, 50 qrupu varsa, bu onu alimentdən azad edirmi? Gəlin, sualı konkret olaraq qoyaq. Biz övladlara baxmaq həm hər iki tərəfin, həm ana tərəfin, həm ata tərəfin övladlara baxmaq bu konstitusion vəzifəsidir, borcudur. Yəni, o bizə hüquq kimi verilməyibdir ki, uşaqlara baxmaq sənin hüququnu istərsən, istəsən baxarsan, istəsən baxmazsan. Yəni, bu onu 50-lik qrupunun olması, 50-lik dərəcəsinin olması və yaxud da işinin olmaması onu alimenti ödəməkdən azad etmir. Yəni, bununla bağlı Ali Məhkəmənin 28 Mart 2016-cı il tarixli Ali Məhkəmənin plenum qərarı da var ki, bəs minimum dolanıcıq həddindən az məbləğdə olmamaq şərti ilə uşaqların aliment ödənilməsi nəzərdə tutulubdur. Bu, plenum qərarı birbaşa təsdiqləyir. Yəni, şəxsin qrup də 50 olması və yaxud da işinin olmaması və yaxud da qarşı tərəfin gəlirlərinin yüksək olması şəxsin aliment ödənilməsindən, yəni istisna etmir həmən halı onun alimentinin ödənilməsini istisna etmir. Yəni, valideynlərin hər ikisinin üzərinə vəzifə kimi qoyulubdur uşaqlara baxmaq. Və bugünkü gün bildiyimiz kimi yaşayış minimumu uşaqlarda 2022-ci ildə 193 manat təşkil edir. Lakin indi mən ətraflı alimentin hansı hallarda, necə, hansı qaydada kəsilməsi ilə bağlı ümumi məlumat verəcəm. Qısa formada demək olarsa, aliment şəxsin gəlirləri və ailə vəziyyəti nəzərə almaqla kəsilir. Yəni, məhkəmələr həmən şəxsin 50 dərəcəsini nəzərə alırlar. Bəyək Sarvan bəy dedi ki, birinci qrup 50-lidir. Bu zaman o məbləğ necə tutulacaq? Və bu sosial təminatı olur, yəqin ki, 50-liyə görə müəyyən o təqaüd alırlar, oradan tutulur, düzdürmü? Bəli, siz verici sual məhkəmələrin müşavirə otağına gedib qayıtdıqdan sonra qəbul eləyəcəyi qərarlara aiddir. Yəni, onu qabaqcadan bizim, nəinki bizim heç kəsin bilməsi mümkün deyil. Məhkəmənin subyektiv yanaşması var, düz qanunlara istinad edirlər. Lakin həmən şəxsin gəlirləri və ailə vəziyyəti nəzərə alınaraq, normal fəaliyyət qabiliyyəti olan və gəlirləri olan şəxslərdə aliment bugünkü gün minimum yaşayış minimumunda uşaqlarda 193 manat, 193 manat kəsilirsə, birinci qrup 50-liyi olan və yaxud da ki, anasının, atasının himayəsində olan və yaxud da himayəsində xəstə anası, atası olan şəxsləri, aliment ödəyicilərini nəzərə alaraq məhkəmə digər şəxslərə nisbətdə aşağı səviyyədə aliment kəsir. Bax, mən bu cavabı almaq istəyirdim. Cahan bəy, baxın, görürsünüz, bəyək bizim tamaşaçımız bir sözü dedi ki, valideynləri də çalışır, ana da çalışır. Yəni, onlar özləri saxlaya bilərlər. Bəzən görürsünüz ki, yəni, deyirlər ki, məhkəmədə belə ata çıxış edir, deyir ki, ana işləyir də, ana çalışır. Yəni, özü saxlaya bilər bu övladları. Bunu necə dəyişmək olar və ümumiyyətlə, nə dərəcədə özünə doğrudan bir baxışdır? Bilirsiniz, indi burada vəziyyət dəyişir, fərddən fərdə dəyişir. Bəli. Onun imkanlı olub-olmamasından, indi bizim bəyək zəng edən yoldaş öz fikirlərini dedi, burada tərəflərin öz məsuliyyətini dərk etməsindən gedir. Yəni, mən yenə o məsələyə gəlirəm, insan ailə qurur. Yəni, hər iki tərəf öz istədiyi insanı doğru və düzgün seçməlidir. Yəni, problem harada yaranır? Mən ailə qurmaq istəyirəm, tələsik ya ailə tapır, ya özü tapır, ailəni qurur və sonra bir müddətdən sonra başlayır sizin dediyiniz bax, bu məsələlər. Ona görə bu mərhəliyə qədər biz eləməli ki, hamı öz məsuliyyətini dərk eləsin və o bilsin ki, sabah boşanandan sonra da tərəflərin hər birinin üzərinə məsuliyyət düşür. İndi o qeyd olunan şəxs hansısa formada dövlət tərəfindən müəyyən pensiya alır, təminatı var. Yəni, bugün Azərbaycanda mənim də tanıdığım çoxlu insanlar var ki, ailə dağılıb, amma ata övladlarına diqqət qayğı göstərir. Bu, müxtəlif yanaşmadır. Amma burada səsləndirilən rəqəmlər az rəqəmlər deyil. Yəni, 200-400. Yəni, bu insanlar məsuliyyətdən yayınaraq bu addımları atırlar. Yəni, sən indi deyirsən ki, mən işləmirəm, mən bu alimenti verə bilmirəm. Ola bilər hansısa bir problemlər, çətinliklər olsun. Amma bu məsələ əvvəldən ciddi şəkildə ölçülüb biçilməlidir. Yaxşı, mən başqa sual verirəm.
ailə dağıldı, qadın da işləmir, sən də işləmirsən. Bu üç uşağın nə günahı var? Bu dörd uşağın nə günahı var? Onlar necə dolanmalıdır? Yəni sənin deməyinlə ki, mənim işləmirəm, iş tapa bilmirəm, imkanım yoxdur. Yaxşı, onda necə olmalıdır bu? Bu insanlara görə məsuliyyəti kim daşımalıdır? Yəni, bu hansı formada olmalıdır? Ona görə, yəni bu məsələlər yəni nəzərə alınmalıdır ki, mən imkanım yoxdur, ona görə ödəmirəm. Bu səni məsuliyyətdən azad etmir. Yəni bunu əvvəldən ciddi şəkildə düşünmək lazımdır. 3 övlad 3 qat məsuliyyət deməkdir. Belə deyək, Ülfət xanım, nədənləri axtarsaq biz çox dərinlərə gedəcəyik. Ona görə də çözümə də birbaşa məsələni həll etmək, problemi həll etmək burada nədir? Və vurğuladı ki, xanımın çox yaxşı imkanı var. Amma ola bilsin ki, o uşaqlar valideynlə ünsiyyət yoxdur. Məsələn, ata daha çox ünsiyyət qura bilər, onlara məsələn yemək bişirə bilər. Mənəvi tərəfini yəni. Bəli, nə olsun ki, məsələn, kişi əlildir. Ola bilər ki, lap gözəl bir ailə olsun, heç ailə boşanmamış olsun. Kişi məsələn məhdudiyyətli oldu fiziki cəhətdən. O məcbur eləyə bilməyəcək ki, sən get qazan pul gətir. Yəni o da öz öhdəliklərini burada belə deyim də, ailənin məqsədi nədir? Ailəni qoruyub saxlamaq üçün hər kəs bacardığı qədər əlindən gələn o dəstəyi ortaya qoymalıdır. Burada ola bilsin ki, atanın maddi baxımından doğrudan da belə deyim də imkanı aşağı onda mənəvi baxımından nələr uşağa kömək eləsin, ata ona daha çox qayğı göstərsin. Məktəbə aparılıb gətirilməli. Hələ sizə bir statistikanı qeyd edeyim. Ümumiyyətlə, ata tərbiyəsindən uzaq olan uşaqlar və yaxud da ki, atası olub, ata tərbiyəsindən uzaq olan uşaqlar, atasız böyüyən uşaqlar 80% cinayətkarlar, məsələn, buradan gəlir. Çünki bu çox önəmli məsələdir. Orada uşaqlar axı, məsələn, hər tərəfi, hər şeyi hüququn üzərinə də qoymayaq da. Yəni, burada insanlar, bu mənəvi psixoloji tərəf də var ki, orada həm də uşağın atasına qarşı mənfi bir düşüncəsi formalaşır. Ana uşağa nə deyir? Sənə aliment vermirəm, atam belədir, helədir, filan da uşaq necə kodlaşır şuuraltı olaraq? O səhər iraq-iraq cinayətkər də ola bilər ən pis halda, ən yaxşı halda da, ən yaxşı işçi olsa belə, o travmaları ilə o cəmiyyətə yaxşı xidmət etməyəcək. Yəni, buna görə də biz ola bilsin ki, məsələn, Ceyhun bəy qeyd elədi ki, çox üzr istəyirəm, evlənəndə fikirləşməlidir falan. Ola bilir, məsələn, bu belə bir könül məsələsidir, ilk görüşdən aşıq oldu, onlara baxmadı və s. Bu başqa bir tərəfdir. Amma biz, əgər bu doğrudan da çözüm varsa, bir problem varsa, biz onu çözümə odaqlanmalıyıq. Niyə məsələn, evləndiyim nə oldu? Məsuliyyətlə yanaşmaq. Yəni, əsas məqsədimiz odur ki, problemi həll edək. Biz əlbəttə problemi... Yəni, görücü sulu ilə evlənənlər var, nə bilim, ilk görüşdən aşıq olub hisslərini, belə deyim də, hisslər elə bir şeydir ki, adətən anidən gəlir, belə deyim də, üstə çıxır, artıq məntiq orada ölür. Amma indi gəlib biz orada da çox üzr istəyirəm. Desək ki, biz onu əvvəldən fikirləşməli idi ki, kimə gedirik, kimi alırıq. Burada sırf psixoloji nüansdır ki, əsas bizim məqsədimiz odur ki, Ceyhun müəllim, sizdən razı deyirəm. Yəni problemin yox. Mən sizin dediniz. Ceyhun müəllim, çox üzr istəyirəm. O uşaq necə böyüyür? Mənim atam pis atadır. Mənə aliment vermir. Mənlə məşğul olur. Biz başqa məsələyə gəlirik. Yox, elə məsələ bu məsələdir. Siz fikrinizi dediniz də icazə verin mən də fikrimi deyim. Yəni siz onda deyirsiniz ki, ölçmədən, biçmədən, mənim filan kəsdən xoşum gəldi. Yox, mən onu demirəm ki, mən deyirəm, əgər ortada bir... O problem o məsələnin ikinci tərəfidir. Amma biz orada nədənlərə geçsək, ortada uşaq qalıb, uşaq məsələn, uşağın, belə deyim də, ünsiyyəti yoxdur ata ilə, biz də gedirik ana ilə onun münasibətlərində olan, biz onu gələcək, belə deyim də, bu marifləndirməni gələcək evlənənlər üçün onlar bizdən götürsünlər ki, evlənəndə doğrudan da seçin, elə, belə deyim də, tərəf müqabiləri seçin ki, sosiologlar deyir ki, ümumiyyətlə, burada maddi, mənəvi, hətta dini, dünya görüşü. Dörd dənə tərəf üst-üstə düşməlidir. Maddi baxımdan eyni, dünya görüş, heç olmasa yaxın olsun. Onun dini əsasları da var. Hətta dini baxışlar. Çünki ailədə deyir ki, elə bir şey olur ki, məsələn, aşıq olurlar, biri müsəlmandır, biri xristiyanı. Məsəl üçün deyirəm, istisnalar həmişə var, ola bilsin ki, heç bu problemlər olmasın. Amma belə də olur ki, onlar elə hətt də gəlir ki, artıq bir-birlərinin dinlərini belə təhqir edirlər. Yəni, təbii ki, biz bu marifləndirməmizi veririk. Bu tərəflərə baxın, mənəvi tərəflərə baxın, maddi tərəflərə baxın, psixoloji tərəflərə baxın, hər şeydə elə aşıq olmaq və yaxud da nəyəsə görə hansı zəmində tutaq ki, çox Azərbaycanda da var. Amma ən azından yəqin ki, biz düşünməliyik, tutan ki, ailə ömürlükdür. Bir dəqiqə mən sizi çıxıb bildiririm. Mən sizin uşaqların yadından əzərindən çalış elədiyim üçün, yeniyetmələrlə daha çox işləyirəm. Doların travmalarım çox gözəl olduğu üçün. Yox, məni böyrəyən doludur, Ceyhun müəllim. Siz məsələni irəli sürürsünüz, dinləməlisiniz. Təbii ki, dinləməlisiniz. Yəni, sizin dediyiniz düzgün yanaşma deyil. Yəni, problem var, biz problemi həll etməliyik. Amma biz problemin kökü nədir, o kökü də axtarmalıyıq.
Axtarmalıyıq təbii ki. Amma siz deyirsiniz ki, mənim falan kəsdən xoşum gəldi, ailə qurdum. Mən onu demirəm Ceyhun müəllim. Mən siz uşağın deyiniz... orada arada qalan bir uşaq var, bu dəqiqə əziyyət çəkir o uşaq. Çünki o uşaq anası tərəfindən bəlkə doldurulur ki, sənin atan çox pis atadır. Ona görə mən də deyirəm, siz psixoloqsunuz. Mən ona görə demirəm ki, elə kim harada gəldi, kimdən gəldi. Tamam, mən o dörd faktoru dedim. Maddi, mənəvi, sosial, psixoloji, hətta dini baxışlar məsələsi var. Bunu hətta psixoloqlar yox, sosioloqlar. Yaxşı, mən ailə qurmaq istəyirəm, sizin yanınıza gəlmişəm. Mənə tövsiyəniz nədir? Yox, o belə deyim, sırf individual məsələdir. Yox, individual, misal üçün. Psixoloq tövsiyə vermir, psixoloqun tövsiyə verməyən hüququ yoxdur. Hörmətli qonaqlarımız, bizim telefon xəttində bir tamaşaçımız var, Müşkünaz Vəliyeva, Füzuli rayonu. Müşkünaz xanım, eşidirik sizi. Salam, hər vaxtınız xeyir. Salam. Bəli, dinləyirik sizi. Mənim sualım alimentlə bağlıdır. Mənim oğlum 9 yaşında övladını görə bilmir. 5 ildir ayrılıblar, ananın bütün alimentləri də ödənib. Fakt uşağı ana göstərmir atıya. Yəni, vaxtı-vaxtında aliment ödənilir, amma övladını görə bilmir ata. Övladını görə bilmir. Gedirik, Xaçmaz rayonunda yaşayır. Gedirik ora, gəh deyir, şəhərə getmişəm, gəh deyir, vaxtım yoxdur. Uşağı bizdən gizlədir, uşaq ortalıqda yoxdur. Neçə müddətdə ata görmür övladını? 5 ildir. 5 ildir, bu 5 il ərzində bircə dəfə də olsun görməyib övladını? Yox, yox, göstərmir. Bizə hələ şərt qoyur ki, siz alimentdən imtina edin, siz uşaqdan imtina edin, mən alimentdən. Təşəkkür edirəm. Zəngimiz Füzuli rayonundan idi. Hüquqşünasımız da var. Burada, misal üçün, indi Tural bəy, siz də əyləşmişsiniz. Gəlin, onda belə danışaq. Övladını göstərmək istəmir. Alimenti alır. Aliment mütəmadi ödənilir. Amma övladı göstərmək istəmir. Bu halda biz nə etməliyik və sonra bu necə icra olunur, bu proses necə həyata keçirilir, tənzimlənir? Psixologumuz da, hörmətli millət vəkilimiz də münasibət bildirdi bayaqlı məsələlərə. Məsələ problem nədədir? Problem alimentin tərəflərin alimenti cəza prinsipində görməsidir ki, aliment kəsdirirəmsə mən buna cəza verirəm və yaxud da bu aliment, mənə kəsilmiş aliment məndən ötəri mənəvi cəzadır. Yəni, uşaqla görüşüb-görüşməməyin alimenti heç bir aidiyyatı yoxdur. Aliment bir mənalı ödənməlidir. Bu, valideynin atanın borcudur, belə deyək də. Atanın uşağın saxlanılması üçün borcudur. Bəli, öhdəlikdir. Konstitusion hüququ uşağın, ondan əlavə ailə məcəlləsində tənzimlənibdir. Yəni, uşaqların hüquqların müdafiəsi haqqında konvensiya var ondan bağlı. Yəni, bir mənalıdır ki, uşağa baxılmalıdır, aliment ödənilməlidir. Yəni, uşağı göstərdi, göstərmədi, fərq etmir. Lakin uşaqla atanın, nəinki atanın, babaların da, nənələrin də, əmlərin də, dayıların da, bilərin də, yəni qohumluq münasibətində olan şəxslərin qanunvericilik dairəsi müəyyən olunub dəmən şəxslərin, olan həmən uşaqla münasibətdə olmaq, görüşmək hüququ var. Bununla bağlı şəxslər ümumi ortaq razılığa gələ bilərlər. Ortaq razılığa gəlmədikdə artıq məhkəməyə müraciət olunur. Məhkəmə araşdırma aparır. Yəni ki, müəyyən yaş həddi var, həmən yaş həddində, məsələn, 7 yaşına qədər uşağın fikri, psixologiyası ona üstünlük verilir. Hər bir halda istər uşağın valideynlərindən kimin himayəsində qalması və yaxud da uşağın valideynlərindən görüşlə bağlı uşağın mənafeyinə üstünlük verilir bir mənalı olaraq. Ona görə məhkəmə qərar qəbul edirsə ki, müəyyən vaxtlarda və müəyyən yerdə atası ilə uşaq görüşməlidir. Bir mənalı olaraq icra olunmalıdır. Yəni, bu qətnamə qəbul olunur, qanunlu qüvvəsini aldıqdan sonra icra məmuru, icra şöbəsinə yönəldilir və icra məmuru onu icra edir. Təşəkkür edəm. Tural bəy, baxın, o proses necə tənzimlənir? Hüquqi tərəfini anladıq. Hüquqi prosedurları izah elədilər. Gələk məsələnin icra mexanizmi tərəfinə. İcra mexanizmində də... Baxın, xanım deyir ki, Xaçmazda yaşayır uşağın anası və uşaqı. Elə məsələnin elə indi mən ona gətirəcəyim ki, bəzi hallarda biz belə çətin situasiyalara düşürük ki, şəxs məsələn yaşayır, deyək ki, Füzuli rayonunda və ünsiyyətdə olmalıdır övladı ilə, övladı isə yaşayır Xaçmazda, deyək ki, Xaçmaz rayonunda. Burada kifayət qədər böyük bir məsafə var. Və adətən, mən bayaq da izah elədim ki, bu təbii ki, aliment və bizim hörmətli vəkilimiz də bildirdi ki, bu cəza tipli qəbul edirlər. Bizim millət bunu bu cür qəbul edir ki, mən aliment müəyyən edildi məhkəmə tərəfində, mən cəzalandırıldım. Əslində, bu belə deyil. Əslində, bu bunun vəzifə borcudur. Sadəcə olaraq ataya sənəd üzərində təqdim olunur ki, siz bunu eləməlisiniz ki, sənin övladın yaşasın, inkişaf eləsin və s. Məsələ gələndə uşaqla ünsiyyətə artıq bunlar ailələr daxilində biz bunun belə şahidi oluruq ki, bir-birlərinə qəsd şəkilində qarşı tərəf mənim alimentimi gecikdirdi, məsələn. Artıq şantaj formasını alır, hardasın. Bir ay mənim alimentimi gecikdirdi, mən də uşağı vermirəm ona görsətməyə.
Ve bunlar hamısı şəxslər arasında olduğuna görə o kadar həssas bir belə deyək də, məsələlərdir ki, icra məmuru məsələn, həmin şəxsin barəsində inzibati qaydada və yaxud da digər məcburi icra tədbirlərinin tətbiqi mexanizmini işə salmalı olur. Biz bunları tətbiq etdiyimiz zaman, baxın nə, hansı səhnə əmələ gəlir, uşağı göstərməli olan tərəf uşağın anasıdır. Və bütün məcburi belə deyək də, bu tətbiq etmələr hamısı, məcburi icra tədbirlərinin hamısı anaya münasibətdə olur. Bunlar da biraz, bilirsiniz, cəmiyyətdə də biraz fərqlidir. Yəni biz bu sahədə ümumiyyətlə geniş marifləndirməyə, bayaqlarım, hörmətli millət vəkilimiz, deputatımız söylədi o sözləri ki, insanlar arasında böyük marifləndirməyə ehtiyac var. Yəni icra məmuru tək bu məsələlərin öhdəsindən gəlməkdə çətinlik çəkir, psixoloji tərəfindən. Bu baxımdan əziyyət çəkir. Yəni qanunvericilik bazası tam qaydada tətbiq olunur. Qanunvericilikdə nəzərdə tutulmuş bütün tətbiq etmə məcburi icra tədbirlərinin hamısını icra məmuru tətbiq eləyir. Sadəcə olaraq psixoloji tərəfi var. Bəli, burada artıq uşağın özünün ciddi bir psixoloji travmaya uğrama məsələsi var. Biz çalışırıq ki, o hissədə də qoruyaq. İki valideyn arasında qalır o övladı. İndi siz düşünün ki, uşaqdır, uşaq məsələn, indi bu tərəfləri də olur. Uşaq evdə öyrədilir. Kim desə ki, məsələn, yox, biz bunların da şahidi oluruq ki, məsələn, uşaq evdə öyrədilir və uşaqla ünsiyyət təmin olunur icra məmuru tərəfindən. Müəyyən bir mühit yaradılır və atası ilə görüşür. Uşağın yaş məsələsi çox önəmlidir. Baxırsınız, uşaq hətta anlamaq səviyyəsində olmayan bir yaşdadır və bunun atası ilə ünsiyyətin tənzimlənməsindən söhbət gedir. Bu özü bir başqa bir çətinlik yaradır. Bəzi hallarda da görürsünüz, artıq uşaq böyükdür, anlayır, qavrayır. Sadəcə olaraq evdə müəyyən bir təsir altındadır. Biz bunu hamıya şamil etmirik təbii ki. Amma belə hallar da olur, belə iddialarla çıxış edənlər də olur ki, örgədilir və s. Biz bunları da çalışırıq təhlil. Böyük əksəriyyəti. Və onda da nə hansı hadisələr baş verir? Uşaq gəlir, məsələn, deyir, mən görüşmək istəmirəm. Qəti şəkildə bildirir ki, görüşmək istəmirəm. Artıq bu qorxudan mı doğur, yoxsa ataya qarşı doğrudan da bunda soyuqluq yaranıbdır. Necə olubdur? Onların hamısının araşdırılmasına ehtiyac duyulur. Bəzi hallarda biz məcbur qalırıq artıq psixoloqun köməyindən istəyirik, yaxud müraciət edirik, yaxud belə deyək də, tərəflərin özlərindən, hətta belə deyək, yəni qanunvericilik alır bir kənarda, icra məmuru bəzən özü belə deyək, maarifləndirməklə məşğul olur. Və çalışır ki, bu ünsiyyət bərpa olsun, alimiyyətdə ödəməsində bir problem olmasın, uşaq görüşlərdə ünsiyyət. Də problem yaranmasın. Yəni, xanımın vurğuladığı məsələ ilə də bağlı aidiyyət üzrə müraciət edir, lazım olan köməkliklər də tərəfimizdən. Təşəkkür edirəm. Hörmətli qonaqlar, biz vətəndaşlarımızla sorğu keçirmişik. Efir rejissoru indi xəbər elədi ki, sorğumuz hazırdır. Gəlin, sorğunu dinləyək. Sonra müzakirəmizi yenə davam etdirərik. Buyurun. Heç arzu olunan olmasa da bəzən ailə daxili münaqişələr boşanma ilə nəticələnir. Bu zaman bir sıra problemlər yaranır ki, bunlardan biri də aliment problemidir. Əgər valideynin imkanı yoxdursa, bu alimenti necə ödəməlidir? Bu sual ilə paytaxt sakinlərinə yaxınlaşdıq. Eləməli, baxmalıdır. Böyüyənə qədər onun borcudur baxmaq. Bəli, ata ödəməlidir alimenti, çünki onun borcudur bu. Uşağı dünyaya gətirib sənə onun alimentini ödəmək. Yə, məncə doğru qərardır, ödəməlidir. Harada stop ödəməlidir? Məncə imkanı olsa ödəsə yaxşı olar, amma imkanı olmasa da həmin valideyni nəzərə almaq lazımdır. Çünki imkanı olmayandan sonra hardan ödəsin, nə versin ödəsin yəni. Ata aliment verməlidir, onun borcudur. Çünki onun haqqıdır, onun dünyaya gətirən ata-anadır. Valideyn məsuliyyət daşıyır, ona görə ata-ana onu ata ödəməlidir. Yəqin ki, hər hansısa bir şərait yaradılmalıdır da. Yəni, haradan tapıb ödəməyin özü uğurluğa gedib çıxa bilər, yəni bunun bir ucu. Əgər valideyn sağlamdırsa, fiziki gücü yaxşıdırsa, əlbəttə ki, haradan olur olsun, işləməlidir, övladına baxmalıdır, övladının alimentini ödəməlidir. Alimenti ödəməmişdən qabaq. Ailə, əgər insan ailə qurursa, yəni bunu fikirləşməlidir ki, uşaqları həyat yoldaşı olacaq. Yəni, pulu olmadan da ailə qurmaq məncə düzgün deyil. Yəni, aliment ödənməlidir, başqa yolu yoxdur. Məncə, haradan olur olsun, tap ödəməlidir də. Ceyhun müəllim, fikir verdiniz, bax, siz dediyiniz məqama gəldik, hətta gənclərimiz danışır, gənclərimiz deyir ki, yəni öncədən bu məsuliyyəti nəzərə almalıdır ki, mən ailə qururamsa, həm ailəmi saxlamalıyım, amma sabah heç kəs heç nədən sığortalanmayıb, hər bir şey baş verə bilər. Amma bu baş verdikdə də, yəni valideyn işləyir, ata işləyirəm və ya işləmirəm fərq etmir. Çalışıb bunu təmin etməlidir. Buyurun. Mən elə gəl, biz burada bu prosesi iki hissəyə bölməliyik. Bəli. Yəni biz müqavilə bağladıq, nigaha daxil olduq. Bəli. Misal üçün, və biz müəyyən bir məsafə qət elədik və bir müddətdən sonra
qərara gəlindi ki, boşansınlar. Yəni bu bir mərhələdir. Əlbəttə biz onu dedik. Mən yenə də o təbliğat maarifləndirmənin üzərində xüsusi dururam. Bu Azərbaycanda geniş aparılmır. Hesab edirəm məktəblərdə, universitetlərdə, kəndlərdə, rayonlarda geniş formada biz bu təbliğatı aparmalı. Burada etik məsələlər var. Yəni siz tutaq ki, iki nəfər qərara gəldi ki, boşansınlar. Artıq bu növbəti mərhələdir. Azərbaycan ailələrində necədir? Nümunələr var ki, tərəflər bir-birinə hörməti davam etdirirlər və ya düşmənçilik müstəvisinə keçirlər. Bəyək deyildiyi kimi ana övladı atanın əleyhinə, bəzi hallarda ata-ananın əleyhinə yönləndirməyə çalışır və burada tərəflər yenə də anlamalıdırlar ki, övlad onların övladıdır, ata da anadır və onların üzərində müəyyən bir öhdəlik və hər ikisinin egosu səbəbindən övlad burada əziyyət yəni çəkir. O, yəni indi biz deyirik, aliment verilməlidir, amma Azərbaycanda nümunələr də var ki, ana övladı atıya göstərmir. Və bu da gətirir münasibətlərin daha da pisləşməsi. Növbəti bir problemə səbəb yəni burada onu nəzərə almaq lazımdır. Yəni tərəflər bir-birinə hörmət etməyi bacarmalıdırlar ki, biz artıq qərara gəldik ki, misal üçün ayrılmışıq. Atanın üzərində öhdəliyi var, ananın üzərində öhdəliyi və bu öhdəlikləri onlar yerinə yetirməlidir. Bu artıq düşmənçilik müstəvisinə keçib uşaqlara təsir etməməlidir. O uşaqların günahı yoxdur. Yəni o uşaqlar normal təhsil almalıdırlar, normal yaşamalıdırlar, böyüməlidirlər. Ona görə valideynlər də bunu anlamalıdırlar ki, biz bu mərhələni misal üçün keçdik, artıq istəyirik ayrılaq. Amma uşaqlar bundan zərər görməsin, onların psixologiyasına zərbə dəyməsin, bu çox önəmlidir. Zatən ailə artıq yarımçıq qalanda bu övlada stres yaşadır, düzdür mü? Amma bundan sonra da iki böyük insanın o daimi münaqişəsi bu stresi 5 qat artırır. Bu bir mənalıdır, bilirsiniz, mən bir dənə fikrimi yekunlaşdırayım, yəqin ki, digər yolda. Yəni, bu bir mənalıdır. Bayaq statistika səsləndirildi, bu uşaqlar, yəni baxın, ata yoxdur. Bu bir psixoloji təsirdir, nəzarət yoxdur, ana müəyyən problemləri yaşayır, övlad müəyyən problemləri, yəni ikisi bir yerdə olmadan normal övlad tərbiyə eləmək çox çətindir. Baxın, bəzən oğlanlar olur, ümumiyyətlə, ananın sözünə qulaq asmırlar. Orada ata artıq tənzimləməlidir bu situasiya. Yəni, cinayətkarlığa da meyil ola bilər, narkotikaya da ola bilər, başqa məsələlərə də ola bilər, ona görə ailənin bütövlüyü, bu baxımdan çox önəmlidir. Təşəkkür edirəm. Rahil bəy, sizin əlavənizi var mı? Əlavə eləmək istəyirdim bir məsələni. İlk öncə, biraz öncə səsləndirdiyim statistik rəqəmlər, ölkə üzrə olan statistik rəqəmlər deyil. Bu, sadəcə vətəndaşlar tərəfindən komitəyə daxil olmuş müraciətlər əsasında formalaşmış rəqəmlərdir. Və ikincisi, onu qeyd eləmək istəyirəm, aliment təkcə valideynin bir tək öhdəliyindən ibarət deyil. Yəni, ata və yaxud ana fərqi yoxdur. Hər ikisi uşağın gələcək həyatında iştirak etməlidir təhsilində, səhiyyəsində və digər bütün şərtlərdə övladın yanında olmalı, ona daim dəstək olmalıdır. Və təkcə aliment uşaqlar üçün ödənilmir. Böyük əsər valideynlər, xüsusən də kişilərimiz, fikirləşirlər ki, mən qadına aliment ödəyirəm. Qadını deyil, uşaq üçün ödəyir. Və uşaq üçün ödədiyi pulu da nədənsə qadının ayağına yazmağa çalışırlar. Və bu səbəbdən də məsələ getdikcə şişir, böyüyür və sonunda hətta bəzən ölümlə nəticələnir. Və qarşı tərəfə xəsarət yetirməyə qədər gedib çıxa bilir. Zorakçılıq və ya şiddətlə bitir. Şiddət əvvəl məhşət zorakçılığını törədir və daha sonra, yəni deyirəm, qətillərə qədər gəlib çıxa bilir. Və burada söhbət, yəni dediyimiz kimi, bəzən maarifləndirmənin düzgün aparılmaması ola bilər, bəzən onun savadsızlığı buna gətirib çıxarda bilir. Amma hər bir halda kifayət qədər də mən deməzdim ki, o qədər də zəif təbliğat aparılır. Demək olar ki, bütün efirlərdən kütlə informasiya vasitəsilə, sosial şəbəkələr vasitəsilə, komitə olaraq daimi bu barədə maarifləndirmə tədbirləri də həyata keçirilir və təkcə komitə tərəfindən yox, digər adiyyəti təşkilatlar tərəfindən də həyata keçirilir. Amma burada eyni zamanda təkcə ataların övladlara ödəməli olduğu alimentdən söhbət getmir. Həm də övladların ataları üçün ödəməli olduğu alimentlərdən də söhbət gedir. Yəni, var ahıl yaşında ata-analarını aliment edəməyən və onlara baxmayan kifayət qədər belə təcrübələr də, belə ailələr də var. Yəni, ona görə hesab edirik ki, bu günlərim eyni zamanda BMT-nin uşaq hüquqları haqqında konvensiyası və uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanununda da bir mənalı yazıb qeyd olunub ki,
bütün fiziki ve hüquqi şəxslər qərar qəbul edərkən uşaq hüquqlarını hər kəsin hüququndan daha üstün tutmalıdır. Ve bu o deməkdir ki, valideyində hətta nikahlar ləğv olunan zaman öz mənafiyyələri yox, uşaqların mənafiyyələrini fikirləşməlidir. Ve bu günlərin nümunəvi ailələrimiz də var, bilirsiniz, bundan bağlı kifayə qədərdir. Söz açılıb və bunlar qeyd olunur. Amma çox təəssüf hissilə qeyd edilir ki, belə bu cür uşaqlarına və keçmiş həyat yoldaşına qarşı pis münasibət sərgiləyən bəylər və xanımlar da var. Elmi bəy, gəlin biz sualımızı konkret qoyaq. Yəni, qanunvericiliklə müəyyən aydınlığı gətirmək istəyir. Çünki bəzən xanımlarımız hüquqlarını bilmirlər. Belə deyək, uzun müddət hətta alimentə müraciət etmirlər. Aliment üçün haradasa da cəmiyyətdən də utanırlar ki, yəni uşağımın atasıdır. Niyə görə mən, misal üçün, onu alimentlə bağlı məhkəməyə müraciət etməliyim? Amma gəlir o müəyyən məqam olur ki, bütün çətinliklərlə xanım üz-üzə tək qalır və məcburən artıq o məhkəməyə müraciət edir. Baxın, ata çalışırsa, konkret müəyyən iş yeri varsa, bu zaman aliment necə təyin olunur və ata çalışmırsa, konkret mütəmadi bir iş yeri yoxsa və bu zaman aliment necə təyin olunur? Bilirsiniz, aliment ailə məcəlləsinin, Azərbaycan Respublikasının ailə məcəlləsinə görə tənzimlənir. Bayaq müəllim düzgün qeyd elədi. Uşaq hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikasının qanununun 13-cü maddəsində də göstərilir ki, uşaqların minimum yaşaş minimumu səviyyəsində müavinət almaq hüquqları var, təminat almaq hüquqları var. Yəni, aliment nədir? Aliment uşağın saxlanılması üçün verilən valideynlər tərəfindən və yaxud da dairəsi qanunvericilikdə müəyyən olmuş şəxslər tərəfindən ödənilən bir məbləğdir. Əgər, yəni belə deyim, qanunvericilikdə aliment tələbi iki cür nəzərdə tutulur. Sabit pul məbləğində və cavabdehin, yəni cavabdehin və yaxud da aliment kəsiləndən sonra borclunun əmək haqqısı və digər gəlirlərinin müəyyən hissəsində. Misal üçün, bir uşağa görə əgər şəxs aldığı məvacib qanarar və yaxud da ki, əldə etdiyi gəlirlər ay ərzində kifayət qədər yüksəkdirsə, hər bir halda tələbkar onun gəlirlərindən, yəni minimum sabit pul məbləğində 193 manat nəzərdə tutulubsa minimum alimentin məbləği. Lakin cavabdeh baxır ki, gəlirlər kifayət qədər yüksəkdir. Bu zaman onun əmək haqqısı və digər gəlirlərinin bir uşağa görə 4-də 1-i, 2 uşağa görə 3-də 1-i, 3 və daha çox uşağa görə əmək haqqı və digər gəlirlərinin yarısı məbləğində aliment kəsilir. Bu, o halda baş verir ki, yəni onun şəxsin əldə edəcəyi alimentin məbləği sabit pul məbləğində kəsiləcək 193 manatdan yuxarıda nəzərdə. Daha yüksək nəzərdə tutulursa. Bəs əgər o gəlirlər, əlavə gəlirlər gizlədilirsə bu zaman? Bilirsiniz, o gəlirlərin müəyyən olunması ancaq vergi orqanlarına və Dövlət Sosial Müdafiə Fonduna sorğu verməklə müəyyən olunur. Bu zaman yəni, vəkil sorğuları və yaxud da ki, məhkəmələrdə qaldırılan vəsatətlərin təmin olunması nəticəsində həmən sorğular verilir və cavabdehin gəlirləri müəyyən olunur. Yəni, o gəlirlərə əsasən onun əmək haqqısının və digər gəlirlərinin müəyyən məbləğdə alimin kəsilməsinə nail olmaq mümkün olur. Əgər şəxs heç bir gəlir əldə eləmirsə, o hansı növ gəlirlərinə görür? Yalnız onun əmək haqqından tutulur. Bəli, əmək haqqı, sabit əmək haqqısı olur bu adamın və yaxud da gəlirləri müəyyən qurumlara sorğu verməklə müəyyən olunursa, aşkar olunursa onun əmək haqqısına və yaxud da digər gəlirlərinə yönəldilə bilər aliment. Ondan tutulur. İstənilən halda məhkəməyə müraciət edilir qadın tərəfinə və məhkəmə buna uyğun olaraq o qərarı verir, düzmü? Bəs əgər çalışmırsa valideyn, ata çalışmırsa? Yəni biz əlilliyi qoyaq bilir, sadəcə çalışmırsa. Atanın üzərinə formalaşdırırıq alimentin ödənilməsini. Yəni o uşağın ata və ya anadan, ər və ya arvaddan kəsilir aliment. Məsələ nədir burada? Çalışmırsa, onda sabit pul məbləğində, yəni tələbkarın, iddiaçının istədiyi məbləğdə aliment tələb etmək hüququ var. Yəni, bu ona dəlalət eləmir ki, onun tələb etdiyi məbləğə məhkəmələr kəsəcəkdir. Lakin 1000 manat da tələb edə bilər. Şəxs işləmir, birinci qrup əlildir, 1000 manat da aliment tələb edə bilər. Onun hüququdur, 5000 manat da aliment tələb edə bilər. Lakin bayaq da qeyd elədiyim kimi, məhkəmələr cavabdehin, yəni gələcəkdə borclunun gəlirlərini, ailə vəziyyətini nəzərə alaraq sabit pul məbləğində alimenti kəsir.
Misal üçün, bayaqki telefon zəngində zəng eləyən şəxs qrup əlilliyi olduğunu bildirdi və bu alimentin hansı qaydada ödəniləcəyi barəsində sual istiqamətləndirdi. Yəni ki, şəxsin, mən inanıram ki, məhkəmə onun əlilliyini nəzərə alıb, yəni digər şəxslərə nisbətdə, bəli, fəaliyyət qabiliyyəti tam olan şəxslərlə, fəaliyyət qabiliyyəti məhdud olan və yaxud da fəaliyyət qabiliyyəti olmayan şəxslərə alimentin kəsilməsi məsələsi məhkəmə tərəfindən həll olunur və orada münasibət bildirilir bir mənalı ki, kimə nə qədər, hansı hallara görə kəsilir. Yaxşı, onda bir məqamada biz bir aydınlıq gətirək və mən Tural bəy sizə müraciət edəcəm. Demək, əgər çalışmırsa, çalışmayan ataya o aliment hansı məbləğdə təyin olunur? Bir uşaq üçün və ya iki uşaq üçün? Bilirsiniz, çünki belə bir proses bayaq da qeyd elədim. 2022-ci ildə Azərbaycan Respublikasında uşaqlar üçün yaşayış minimumu 193 manat nəzərdə tutulurdu. Yəni bu məbləğdə kəsir. Əgər 2 uşaq, 3 uşaq, 4 uşaq uşaqların sayı çoxdursa, məhkəmə onu nəzərə alır. Hər bir uşaq üçün 193 manat kəsə də bilər, kəsməyə də bilər. Yəni minimum aliment belə deyim ki, 193 manatdır Azərbaycan. Çox sağ olun. Tural bəy, baxın, çalışan valideyn üçün artıq o aliment kəsilib məhkəməyə və artıq bunun icrası həyata keçirilməlidir. Ümumiyyətlə, bu proses necə tənzimlənir? Birbaşa valideynin atanın maaşından çıxarılırmı? Yoxsa ona, misal üçün, özünün könüllü olaraq bu alimenti gəlib ödəmək bir belə deyək, şansı tanıdılırmı? Demək, bu situasiyada siz dediyiniz vəziyyətdə icraatda olan icra sənədində deyək ki, ata çalışır, artıq məhkəmə də atanın iş yerinə, əmək haqqına münasibətdə yekun qərar veribdir. Və o yekun qərarda müəyyən olunmuş məbləğin artıq tutulması həmin şəxsin, bayaqlarım, hörmətli vəkil bir-iki məsələni qeyd elədi, mən açıqlama verəcəm. Yəni, aldığı əmək haqqı və yaxud da digər gəlirlər. Digər gəlir anlayışı belədir ki, şəxs olur ki, sabit əmək haqqısı var, məsələn, 500 manat. Amma məsələn, onun əlavə iş rejimləri ola bilər olsun. Bəzi özəl müəssisələrdə bunlarla biz tanışıq. Məsələn, 6-cı gün işləyir, şənbə günü işinə görə buna əlavələr verilir və yaxud da ki, bu premiyalar alır. Amma bunun əmək haqqısı, yəni aliment ödəyənin əmək haqqısı, həmin şəxsin əmək haqqısında bu bilavasitə göstərilmir. Sabit əmək haqqısı müəyyən olunur və digər gəlirlər hissəsinin müəyyən edilməsi üçün icra məmuru tərəfindən tələbin həmin şəxsin əmək haqqısına yönəldilməsi məqsədi ilə, məsələn, bayaq qeyd elədi ki, 3-də 1 hissədə. Məsələn, bir uşaqda 3-də 1 hissədə əmək haqqıdır, aliment tutulmalıdır. Yönləndirilir həmin şəxsin əmək haqqı aldığı müəssisəyə və tələb həmin müəssisədə şəxsə vəsait ayrılan zaman aliment məbləği çıxılır, köçürdülür aidiyyəti hesaba, yəni məsələn, deyək ki, xanımın hesabına. Yerdə qalan artıq vəsait şəxsə məxsusdur. Ödənilir həmin şəxsin aliment ödəyənin özünə. Gələndə məsələ ki, şəxs yəqin ki, sual eləyəcəksiniz ki, əgər işləmirsə, belə olan halda hansı hallar baş verir? Şəxsin işləməməyi halı tənzimlənir yenə qanunvericiliklə. Əgər şəxsin hər hansı bir gəliri yoxdur, bayaq da sadaladılar, orada minimum, yaşayış minimumlarına münasibətdə məhkəmə tərəfindən məbləğ müəyyən edilir və icra prosesi zamanı bizim üzərimizə düşən vəzifə şəxsdən həmin vəsaiti tutub və uşağın, necə deyərlər, bayaq da yoldaş vurğuladı ki, o vəsait uşağın vəsaitidir. Biz o vəsaiti sadəcə olaraq, vasit olaraq anasına ötürürük, saxlanması üçün. Həmin o vəsaitin tutulma hissəsində biz iştirak edirik. Bu zaman şəxs əgər işləmirsə, təbii olaraq ki, məşğulluq. Yenə də biz müraciət edirik dövlət strukturuna, məşğulluq mərkəzlərimiz var, bizim bura müraciət edirik, şəxsi də göndərişlə aidiyyət üzrə ünvanlayırıq ki, geçsin hər hansı bir işlə təmin olsun. Bəli, və bizim qeyd etdiyimiz qurum sırf Azərbaycan Respublikasında işsiz olan əməkdaşların işlə təmin olunması sahəsi üzrə ixtisaslaşıbdırlar və onlara müxtəlif kateqoriyalı şəxslərin, deyək ki, fəaliyyət qabiliyyətinə görə yaxud peşəsinə görə işlər təklif edirlər. Artıq bu halda da şəxs yayınırsa, biz bu məsələyə artıq tələbdən yayınma kimi baxırıq və biz təbii olaraq ki, onun barəsində məcbur icra tədbirlərinə keçirik. Bir məqamı da mən istəyirdim qeyd edeyim ki, hətta qanunvericilik özü və icra məmurlarının özünün məsələyə bu məsələyə, yəni aliment məsələsinə həssas yanaşması, burada həm biraz mənəvi məsələlər də var. Çünki bu ailədir, uşaqdır, uşaq gələcəyimizdir. Bu bizim üçün çox önəmli məsələdir ki, onun sağlam mühitdə böyüsün və rifahı yaxşı olsun. Bunun üçün icra məmurları da təbii olaraq ki, çalışırlar. Çünki onlar hamısı bizim balalarımızdır.
Bu hamımız için bu cürdür. Və qanunvericilik də burada bir balaca sərtliklər müəyyən eləyibdir. Aliment öhdəlikləri üzrə tələblər, məsələn, digər məhkəmə qərarlarının icrasından daha sərt məcbur icra tədbirləri ilə müşahidə olunur. Belə ki, məsələn, yəni, adi bir misalı deyə bilərəm ki, digər tələblərdə biz əmək haqqıya yönəltmə deyə həyata keçirdiyimiz hallarda 50%-ə münasibətdə maksimal qanunvericilik yol verirsə tələbə yönəldir. Amma alimentdə 70%-ə kimi qanunvericilik bizə icazə verir. Ki, yenə də bu tələblər, bu icra sənədlərinin icrası daha çevik aydın, və daha aydın. Rahat olsun. Telefon xəttində psixoloq Vəfa Xudeyevadır. Vəfa xanım, eşidirsiniz bizi? Bəli, çox sağ olun. Vəfa xanım, biz bayaq bəzi o psixoloji həssas məqamlara toxunduq. Misal üçün, belə deyək, ata və ana ayrılır. Təbii ki, evdə zaten onsuz da bir gərgin, bir stresli psixoloji bir vəziyyət yaranır və bundan sonra da, belə deyək, proseslər tənzimləmək yerinə yeni tələblərlə bağlı artıq yeni problemlər yaranır. Və necə edək ki, tutalım ki, ümumiyyətlə, valideynlər arasında sizə müraciətlər edənlər olurmu ki, tutalım ki, hər iki valideyn o egosunu unutsun, artıq proses baş verib, əfsuslar olsun, amma hər halda bundan sonra müəyyən bir razılığa gəlsinlər ki, nə alimentlə tutalım ki, problem yaşanmasın, nə övladı görməklə bağlı problemlər yaşanmasın. Buyurun. Əvvəla tanışaçılar salamlayıram, orada tanışlar salamlayıram. Gəlin belə deyək də, evlilik kimi boşanmaq da çox normal bir prosesdir. İlk öncə buradan başlayaq. Əgər bir insan evlənəndə təbii ki, götürməlidir bu məsuliyyəti. İlk öncə biz bir həyat qururuq və artıq biz boşandıqdan sonra əgər bir valideyn isə, bəzən valideynlər bu alimenti və s. bir yük kimi qəbul edir. Amma gəldə ki, bir cəza kimi, bəli, mütəxəssisimiz demiş ki, gəldə ki, bir cəza kimi qəbul edirlər. Bəli, cəza kimi qəbul edirlər. Amma bu bir məsuliyyətdir, bu bir uşağın ən azından maddi, mənəvi, dayaq olduğunu göstərir. Zaten siz eyni evdə yaşasaydınız belə, yenə də bu maddi cəhətdən bunu edəcəksiniz. Sadəcə bugün şərtlər dəyişib, amma təbii olaraq nəticə yenə də eyni olmalıdır. Bugün biz valideyn olaraq, daha doğrusu həyat yoldaşı olaraq ayrıla bilərik. Amma biz bu valideynlikdən də boşanırıq deyə demək deyil. Ən azından uşaq sağlam bir ruhda, sağlam bir psixologiyada böyüməsi üçün biz ilk öncə uşağın gələcəyini düşünməliyik. Yəni, bunu hər iki tərəf də əslində qavramalıdır, qəbul etməlidir. Ata da, ana da. Əlbəttə, buna, əgər bu bir qərar verilibsə, artıq bu icraya keçilibsə, bundan sonra nəyi daha yaxşı edə bilərik? Biz fərd olaraq, bir başqa valideyn olaraq daha məsuliyyətli olmalıyıq. Bir uşağın artıq gələcəyi, söz burada bir uşağın gələcəyindən bəhs olunur. Və onun maraqlarından bəhs olunur, onun psixoloji sağlamlığından bəhs olunur. Təşəkkür edirəm sizə, Vəfa xanım. Mən sizə təşəkkür edirəm. Hörmətli tamaşaçılar və qonaqlarımız, bir neçə dəqiqdən sonra xəbərlərin rus dilində buraxılışını təqdim edəcəyik. Buraxılış bitdikdən sonra biz yenidən studiyamıza qayıdıb öz mövzumuzu müzakirəsini davam etdirəcəyik. Bizimlə qalın. Rus dilində buraxılışını izlədiniz və biz yenidən studiyamızdayıq və müzakirəmizi davam etdirməliyik. Amma hazırda bizim telefon xəttində Ağcabədidən Gülnar İsmailova tamaşaçımız telefon xəttindədir. Gəlin bir onu dinləyək. Gülnar xanım, eşidirik sizi. Salam xanım. Salam. Mənim oğlum 2019-cu ilin sentyabrından boşanıbdır. 2018-ci təvəllüddə evladı var, bir qız uşağıdır. Ağcabədə özümə də yaxındır. İki ildir biz uşağı görmürük, alimenti də ödürük. Deyəm, səndən alimenti alaqım, sənin uşağın yoxdur. Belə qanun varmı ki, ata alimenti verə, uşağı görməyə həftədə bir dəfə. Məhkəmə mənə qərar çıxardır. İcraya gedən icra ağzıma vurub məni qaytarır. Mən iki ildir bu yollarda əsir yetirəm. Xanım, bir dəqiqə, bir dəqiqə. Ana və uşaq harada yaşayır Ağcabədinin özündə? Mən Ağcabəddəyəm. Özüm Ağcabəddə olam. Bəs icra məmuru nə söylüyür sizə bu problemin təzir? İcra məmuru deyir, gedin bu həftə alıb verəcəm. Alimenti ödəmişik, ödürürük. Elə olur, oğlum prins vəkili, iki ay ödən elə verilən məhkəmə. Məhkəmə bizə o pulu ödəyir ki, bu həftə suha verəcək. Xanım, gedirik, deyirlər ki, sizin uşağınız yoxdur burada. Ben buna nəsəri, elmin mənim burada deyir ki, alimenti ödənməlidir. Ödürəmsə, evladımı niyə vermir ki, görəm?
Anladık, çok sağ olun. Elə bəy, müraciət etdiyimiz mövzudur, Tural bəy. Yani, ama burada misal ki, Ağcabədinin özündə yaşayır. Ağcabədinin özündədir, ola bilsin. İndi xanım biraz həyəcanlıydı, tam eşidə bilmədim. Ama belə başa düşdüm ki, uşaqla ünsiyyətdə deyəsən, narahat çalışmalı var. Bir alimenti vaxtında ödəyirik. Ama evladı görə bilmirik, gedirik, deyirlər ki, uşaq burada deyil. Yani bunu necə yayınmaq olur misal üçün bundan? Veya bəzən bir məqam da var, Tural bəy, bəzən deyirlər ki, icra məmuru özü də tam məsuliyyətlə yanaşmır. Veya belə deyək, kişilər arasında həmrəylik kimi də misal üçün bu səbəb kimi göstərənlər olur. Məsələyə biraz belə razılaşmayacağım o fikirlə qətiyyən. Çünki bu məsələ birbaşa yəni bizim nazirliyin özün rəhbərliyinin birbaşa daima diqqətində olan məsələdir. Əlbəttə, yəni aliment tələbidir, uşaqla ünsiyyət tələbidir. Bunlar çox həssas kateqoriyaları əhatə etdiyinə görə bunlar daim diqqət mərkəzindədir. Yəni biz idarə olaraq da, Nazir İdarəsi olaraq da biz bunları hesabatlılığını və nəzarətini daim diqqətdə saxlayırıq. Çünki bizim sahəmiz üzrə siz təsvir edin ki, daxil olan müraciətlərin, narazılıqların, narahatlıqların böyük bir qismini zaten qəbuldan olan işlər əhatə edir. Ona görə bunlarda diqqət daimidir. Və demək olmaz, təbii ki, indi vətəndaş səsləndirir ki, narahatlıq var. Mən özüm zaten əvvəldəndən gördük ki, sizə bildirdim ki, ailələr boşanıbsa təbii olaraq ki, hamımız məişətdən bilirik ki, bir-birlərinin münasibətləri xoş olmur. Xoş olmayacağı təqdirdə təbii ki, belə bir intriqalar, narahatçılıqlar da mövcud olmağı da reallıqdır. Amma bunların tənzimlənməsində demək olmaz ki, icra məmuru təşəbbüs göstərmir. Yox, bu mümkünsüz bir məsələdir. Yəni, çünki bunlar özləri, icra məmurları bu sahədə mütəmadi təlimatlanırlar, mariflənirlər ki, bu sahəyə daha çox diqqət ayrılmalıdır və diqqət ayrılır. Sadəcə ola bilsin, məsələn, deyək ki, indi ana ilə münasibətlər bugün gərginləşibdir, ailələr daxili, ana hansısa bir, nə bilim, deyək ki, də mən ehtimal edirəm, bəhanələr gətirir, bir həftə deyə bilər ki, mən Bakıda oldum, yaxud dedi, uşaq xəstələnibdir. Yəni, qərəz göstərmək adətən biz şahid olmuruq, çünki indi haradansa kimlərsə istiqamət verir, yol göstərir, hə, məsələn, heç kim gəlib demir ki, mən qərəzli şəkildə göstərmirəm uşağı. Çünki göstərmirəm, qərəzli şəkildə bildirmək artıq məsuliyyətə səbəb olur. Amma bəzən, baxın, indi çox-çox özür istəyirəm, bəzən bax, söylərlər ki, aliment vaxtı-vaxtında ödənilir. Amma görürsən ki, bu özü-özlüyündə də bir bəhanə, bir özünü müdafiə, amma əslində heç bəlkə də dərinə geçsək, görər ki, aliment ödənilmir. İndi mən o məsələ ilə bağlı xahiş edəcəm, bizə müraciət edən xanım kimi idisə, onlar xahiş edirəm. Ədliyyə Nazirliyinə bir müraciət ünvanlasınlar, istər sosial media vasitəsilə, yəni məsələn bizim saytlarımız var, yaxud qaynar xətti vasitəsilə və yaxud da ki, belə deyək də, məktub şəklində də müraciət edə bilərlər, hamımızın məlum olan müraciətdir. Müraciət eləsinlər, biz o məsələni araşdıraq, yəni təbii olaraq ki, mümkün olan nələrsə də varsa, təbii ki, o məsələ məlum qaldırılır. Dediklərinə bir münasibət bildirim. Bəzən məhkəmə qətnamələrin qərarlarının paradoksal olduğunu görürük. Necə, misal üçün, uşaqla ünsiyyətdir, məhkəmə qətnamə qərar qəbulu, qətnamə qət edibdir ki, filan vaxtı görüşülsün. Lakin qətnamədə harada, necə görüşülməsi yazılmayıbdır. Yəni, icra məmuru bunu necə icra eləyə bilər? Şəxs deyir, qardaş, qətnamədə göstərilibdir ki, həftənin şənbə günü səhər saat 9-dan axşam saat 16-ya qədər atası filan kəslə ünsiyyətdə olma hüququ tanınsın. Əla, gəlsin tanınsın, mən Şamaxıdayam, caddi və yaxud da tələbkar nədə? Bakıda. Şamaxıya gəlir, deyir, İsmayıldayım, gəlsin ora. Məhkəmələr onları dəqiq göstərməlidirlər. Zamanını, tarixini, əksər hallarda ünsiyyətdə olma görüş yeri göstərilmir. Aha, amma göstərilməlidir. Göstərilməlidir ki, icra məmuru onu icra eləyə bilsin. Bəs, belə deyim də, borcluya dəvət olunur ki, deyir, mənim uşağımın, deyir, məhkəmə bir inzibati binaları, deyir, mənim uşağımın psixologiyasını pozur, orada görüşməyini. 3 yaşı var o uşağın, nə ehtiyac var atasını, o nə fikirləşir atasını tutublar, ondan görüşə gedib de, yoxsa necə? Yəni, həmən görüş yerləri bir mənalı olaraq göstərilməlidir ki, icra məmurları da onu normalda icra edir. Onu yerinə yetirə bilsinlər. Aydın da, bizim xəttdə, telefon xəttində tamaşaçımız var, Ziyafət Daşdəmirov. Ziyafət bəy, eşidirəm sizi. Həlo. Bəli, eşidirik sizi. Sualınız varsa... Bəli. Hər vaxtınız xeyir. Biz Arba Muralı Məhkəməsinin qərarını əsasən hər ay 120 manat aliment almalıyıq. Amma 8 aydır biz aliment ala bilmirik. Qəfələrdə icrada da olmuş. İcradan deyək ki, mən onu axtarışa vermişəm. Axtarışdadır. Mən şəxsən bir gün axtarışa görə Arba Muralı Polis Cəmiyyətində dolmuşam. Amma heç kəs bu işlə maraqlanmır. Bilmirəm, bunu axtarışa verir olacaq.
Anlaşıldı. Çok sağ olun, teşekkür ederim. Anladığımız kimi, yəqin ki, ata ümumiyyətlə məsuliyyətdən yayınmaq için ümumiyyətlə qaçır və ya ölkə hüdudunda da olabilir. Bax, bu da çok maraqlı məqamdır. Valideyn ümumiyyətlə aliment kəsilibsə ona, ölkə hüdudlarını aşıb gedə bilərmi? Bu zaman hər hansı bir tədbir görülürmü? Bu necə tənzimlənir? İcra zamanı, indi yoldaş müraciət elədi, hər halda aliment yəqin övladı ilə bağlı. Bəli, yəqin ki, qızı ayrılıb və hazırda aliment ödənməlidir. Bu məsələlər iki formatda ola bilər olsun. Yəni necə? Bir var icraata daxil olan zaman biz icra sənədini alırıq, şəxs alimenti ödəmir. Deyək ki, təbii olaraq biz bunun problemini yaşayırıq. Biz hal-hazırda Respublika üzrə il ərzində, məsələn, keçən ilki statistikanı deyə bilərəm, 100 milyon civarında alimentin ödənilməsini təmin eləmişik. Amma kifayət qədər çox ciddi bir rəqəm olaraq da alimentin ödənilməsində axsamalar var, problemlər var. Yəni demək olmaz ki, alimenti heç kəs ödəməyən adam yoxdur. Təbii ki, aliment ödəməyən var və yaxud da qismən ödəyənlər var. Məsələn, 200 manat müəyyən olunubdur, 100 manat ödəyir, deyir, mənim buna gücüm çatır. Hər cür formalı situasiyalarına rastlaşırıq. Amma, məsələn, vurguladığınız məsələ ilə bağlı, şəxs əgər icra məmuru tərəfindən müəyyən edilməsində problemlər yaranırsa, yerini müəyyən eləyə bilmiriksə, olduğu yeri müəyyən eləyə bilmiriksə, təbii ki, şəxsin axtarılması barədə icra məmuru tərəfindən qərar qəbul olunur. Və adiyyət üzrə icra olunması üçün digər bir dövlət orqanına. Məsələn, hansı orqana müraciət etməlidir? Daxili İşlər Nazirliyi. Bəli, Daxili İşlər Nazirliyi şəxsin axtarılması ilə bağlı hərəkətə keçir və onun axtarılmasını təmin edib icra məmuruna təhvil verilir. Bundan sonra icra məmuru şəxsin tədbir görür. Demək, Ziyafət bəyin problemində, onların problemində məhz bu məqam. Əgər şəxs axtarışa verilmişdirsə, axtarışın nəticəsindən asılı olaraq şəxsə münasibətdə tədbirlər davam etdiriləcək. Digər bir məsələ, siz vurguladığınız, ola bilsin ki, ölkədən getməklə bağlı məsələyə toxundunuz ki, şəxs ölkə hüdudlarını tərk edib. Əgər şəxs barəsində axtarış qərarı icra məmuru tərəfindən qəbul edilirsə, bu halda şəxs ölkəni tərk edə bilmir. Amma ola bilsin ki, şəxs icraya gəlməmişdən qabaq artıq ölkə hüdudlarını tərk etmiş olur. Belə olan halda şəxsin axtarılması və yaxud da ki, şəxsin ölkədən getmək hüququnun məhdudlaşdırılması deyə bir qanunvericilikdə məcbur icra tədbiri var. Hansı ki, onun icra məmurları bizim tətbiq edirlər. Şəxslər barəsində, məsələn, olur, görürsünüz, məsələn, xanım gəlir ki, müraciət edir ki, alimentini ödəmir, amma məsələn, məndə məlumat var ki, xaricə getdi, məsələn, harasa istirahətə getdi və yaxud da indi hansısa bir şəkildə müraciət edir. Belə hallarla rastlaşırıqsa, təbii ki, icra məmuru dərhal özü də bu məsələyə müdaxilə edir. Hətta müraciət etməsə belə müdaxilə edib ölkədən getmək hüququ məhdudlaşdıra da bilirik və axtarışda bəyək dediyim kimi. Əgər ölkə hüdudlarını tərk etmiş şəxsə münasibətdə axtarışdırsa, burada artıq icra məmuru tərəfindən dövlətlər arası axtarış müəyyən edilir və icrası gözlənir. Aydındır. Telefon xəttində daha bir tamaşaçımız var, Anar Məmmədov. Anar bəy, dinləyirəm sizi. Xanım, mən 2016-18-ci illər arası mənim yoldaşım, mənim xəbərim olmadan boşalma məcəlləsi verir. Fərzəndən mənə evə gələn məhkəmədən kağızı da özü qollayıb, ya kimsə qollayıbsa mənim xəbərim olmayıb. Və bir müddətdən sonra mənə deyib ki, biz boşanmışıq. Mən də dedim ki, mənim xəbərim olmadan bu nətər ola bilər ki, boşanma. Dedi ki, biz aşkınıqsə, ev alacaq, sənə də ev düşsün, mənə də. Bu da işlədiyi yerdə. Bilmirəm, mənim o vaxt xeyli mənim başımı oynaşdılar, mənim xeyli ziyan vurdular. Övladınız var? 6 evladım var mənim. Mən evladlarımla, mən heç bir, məsəl üçün, mənim bir problem ola ailədə, dava ola, şav ola. Sadəcə işlədiyi idarədə bu adamı yoldan çıxardıblar və mənə küllü miqdarda ziyan vurulubdur, işlər olubdur. Ondan sonra, nətədim, gedib bu boşanmada məni şeydirdi, bu yolla. Aliment yazılıb sizə, ya necə? Aliment yazılmışdı. Bu uşaqların bir hissəsini götürüb getmişdi Türkiyəyə. Tərzəndən gəldi, ərzə verdi ki, mən aliment istəmirəm. Aliment istəmirəm. Mən də ki, hər ay pul da göndərirdim, para da göndərirdim, hər şey eləyirdim. Mənim marazılım olur ki, mən boşanma olmuyubdur, bizim ailədə problem olmuyubdur. Sadəcə bir alçaq girib aramıza, bizim ailəmizi dağıdır. Sonra sıxıb gedibdir. Təşəkkür edirik. Yetərincə qarışıq bir məsələdir. Yəni, buna biz necə aydınlıq gətirək, Elvin bəy? Alimenti ödəyir. Yox, məsələ siz nədir? Şəxs deyir, mənim xəbərim olmadan... O mümkündür, ümumiyyətlə, mümkündür mü ki, bir şəxsin xəbəri olmasın ki, boşanmaya verirlər? Şəxs iddiaçı məhkəməyə hal-hazırda ilkin növbədə mediasiya təşkilatlarına müraciət olunur.
Bildiyimiz kimi yeni yaranmış mediasiya təşkilatları həm məhkəmələrin işini yüngülləşdirir, həm də vətəndaşların işini yüngülləşdirir ki, yəni məhkəməyə qədər ki məsələlərdə, yəni məhkəmədə həll olunması məsələlərin bəziləri mediasiya təşkilatlarında artıq həllini tapır və məhkəməyə ancaq nikahın pozulması ilə bağlı müraciət olunur. Çox böyük ehtimal iddiaçı məhkəməyə nikahın pozulması ilə bağlı müraciət edibdir. Məhkəmə lazımi qaydada məhkəmənin yeri və vaxtı barədə cavabdehə bildirişlər göndəribdir. Həmən bildirişlər çata da bilər, çatmaya da bilər. Yolda itə də bilir, yəni belə problemlərdə yaşan. Şəxs evdə olmur və yaxud da ki, ünvan düzgün deyil və yaxud da ki, qeydiyyatda olduğu, daimi qeydiyyatda olduğu və son yaşayış yeri üzrə arayış təqdim olunur, orada da yaşanmır, dəyişibdir ünvanını. Yəni, iddiaçının da hüquqları pozula bilməz axı, bu nikah pozulmalıdır. Bu zaman məhkəmə şəxslərə barışıq üçün 3 aydək müddətdə vaxt verir və nikah aktlarını ləğv eləyir bunların arasında olan. Bəli. Şəxs əgər məlumatsız olubdursa, həmən məhkəmənin qətnaməsini əldə edə bilər, əldə etdikdən sonra apellyasiya şikayəti verə bilər. Aliment hissəsində də, nikahın pozulması hissəsində də. Şəxs bildirir ki, mənim yerimə imza olunubdur, yəni o da problem deyil. Həmən imzalarla bağlı vəsatət verir, xətşünaslıq ekspertizası təyin olunur. İmzalar onun tərəfindən icra olunmayıbsa və yaxud da ki, imzaların onun tərəfindən icra olunub-olunmaması müəyyən olunmursa, birbaşa avtomatik olaraq apellyasiya şikayəti qəbul olunur və iş apellyasiya məhkəməsində baxılır. Təşəkkür edirəm. Ceyhun bəy, mən yenidən istəyərdim ki, sizinlə baxın, müzakirəmizi davam etdirək. Yetərincə bu suallara cavablar da verdik. Bəzən elə olur ki, bir ailədə, indi ailə dağılıb, bəyək biz o məqama toxunduq. Misal üçün, ata bəlkə də özü o müəyyən dərəcədə o öhdəliyi yerinə yetirmək istəyir, amma qalır evdə axsaqqalın, ağbirçəyin təsir altında. Yəni, valideyn deyir ki, sən niyə bu pulu ödəməlisən, sən artıq ayrılmışsan, sənin ailən dağılıb, bəzən olur ki, ikinci dəfə hətta da evləndirirlər də, yəni bu prosesdə baş verir, yəni sənin artıq özünün yeni ailən var. Bax, belə prosesdə bunu necə tənzimləyir? Biz misal üçün deyirik ki, cavanlar məsuliyyət daşımalıdırlar. Ən azından nigaha girməzdən öncə başa düşməlidirlər ki, yəni bu ailə bir ömürlükdür. Yəni mən bunu dağıtmaq üçün yaratmıram. Amma baxırsan ki, baş verib proses olub, gedib, yəni xoşa gəlməz bir hal baş verib. Amma burada valideynlər artıq o müdaxilən edirlər. Bax, bunu necə edək? Bunu necə biz tənzimləyək? Bəli, yəni sizin bu verilişin həm də əsas hədəfi, məqsədi maarifləndirmə və istiqamətləndirmədir. Ona görə biz bu məqamlara da xüsusi önəm verməliyik. Ümumiyyətlə, yəni mən yenə ona gəlirəm. Yəni ailə bir ağır, mürəkkəb bir yoldur. Bəli. Yəni, hər iki tərəf üzərinə məsuliyyət götürür. Və hər iki tərəf bu məsuliyyətə hazır olmalıdır. Yeni qurulan ailələrdə fikir ayrılığı olur. Çünki qız da bir fərqli ailədən gəlib, oğlan da fərqli bir ailədən gəlib və onların arasında müəyyən o tam anlaşma formalaşana kimi səbr etsələr müəyyən bir vaxt lazımdır. Və burada bir mənalı olaraq ananın, atanın rolu böyükdür. Biz ətrafımıza da baxanda boşanmaların səbəblərindən biri də ata-ananın həddindən artıq müdaxiləsidir. Əfsuslar olsun. Yəni, tutaq ki, mən indi son vaxtlar bəzən indi biz görüşürük, bizə müraciət edirlər. Ailə qurarkən analar çalışır, öz və ya atalar çalışır, öz qohumları ilə, öz övladlarını evləndirsinlər. Bəzən tanıdıqları ilə, bildikləri ilə. Bəzən heç bir tərəfin rəyi, fikri öyrənilmir. Yəni, qızın və ya oğlanın ki, siz bu insanla ailə qurmaq istəyirsiniz, istəmirsiniz. Və növbəti mərhələyə gəldikdə isə həddən artıq valideynlərin müdaxiləsi gətirir, bu problemə çıxar. Yəni, səbəblərdən biri də budur. Və burada yəni, hər iki tərəf öz eqosunun qurbanına çevrilir. Mən yenə deyirəm, siz artıq bu ailə quruldu. Siz onsuda nə etsəniz də, bu uşaq artıq sizin nəvənizdir. Yəni, istər qız tərəfi, istər o, bu sizin bir parçanızdır. Bəli. Yəni, hər iki tərəf bu məsələyə həssas yanaşmalıdır. Yəni, fikir ayrılığı oldu da, boşandınız. Amma burada həddindən artıq sən buna niyə aliment verirsən, sən baxırsan, baxmırsan, uşağı göstər, uşağı göstərmə. Yəni, belə dərindən bu məsələyə baxanda, indi biz burada neçə telefon zəngi oldu da. Bəli.
deyir aliment ödəyirəm. İndi biz onun fikrinə əsasən deyirik ödəyir. Bəs yaxşı bu uşaq niyə göstərilmir? Nə üçün göstərilmir? Demək yəni, ki ailədə müəyyən təsirlər olur. Əlbəttə ki və burada valideynlərin də təsiri var. Yəni biz ona yenə gəlirik də. Yəni burada məsələyə düzgün yanaşma çox önəmlidir. Yəni siz bir məsafə qət etdiniz, ayrıldınız aydındır. Amma növbəti mərhələdə bir-birinizə hörmət etməyi bacarmalısınız. Yəni bu mərhələdə də əlbəttə valideynlərin də, qohumların da, yaxınların da üzərinə çox böyük bir məsuliyyət düşür. Bəli, təşəkkür edirəm. Demək bir şey deyəcəm, çox üzr istəyirəm. Burada hər bir fərdin psixoloji sağlamlığı önəmlidir. Yəni qatılıram təbii ki Ceyhun müəllimin dediklərinə. Həm də ki hər bir fərdin psixoloji sağlamlığı olmalıdır ki, o ən öncə bilsin ki, mənim uşağı atasına göstərməməyim özümə qayıdacaq onun zərbəsi. Mənim uşağım məsələn intihara doğru gedə bilər uşaqlar. Yəni ən dəhşətli hallarda, ən yaxşı halda da travma alır. Yəni bu dırnaq arası yaxşıdır təbii ki. Onun şuuraltısı necə kodlanır? O gələcək ailələrdə artıq problem yaranır. Bir də ki bir şeyə qeyd eləyəcəm. Ümumiyyətlə, biz nəyə görə evlənirik? Əgər bu evlilik maddi baxımdan, belə deyim, maddi təminata görə qurulubsa, maddiyyat olmayanda nə baş verəcək, ailə dağılacaq? Və yaxud da gözəlliyə görə qurulubsa, məsələn, aşıq oldu, bu da müvəqqətidir. Çünki gözəllik olmaya da bilər, səhər bir qəza keçirə bilər, yəni məhv ola bilər bu gözəllik. Buna görə də, məsələn, mən gənclərə üzümü tutub deyirəm ki, evlənəndə mütləq, yəni ki, bu araşdırmalıdır. Mən nəyə görə evlənirəm? Bu insan əgər mənim qəlbimə, ruhuma yaxın bir insandırsa, mən əgər o şikəst də qala bilər də, düzdür. Heç kim həyatda heç bir şeydən sığortalamayıb. Əgər mən onu doğrudan da sevirəmsə. Bəli, maddi imkanı da onun misal üçün. Bəli, maddi imkanı da düşə bilər. Məsələn, bu gün bəy çox belə deyim də imkanlıdır. Mən də onun imkanına görə tutaq ki də cavan qızlardan gedirəm mən dedikdə. Buna görə gedir. Səhər o bəy düşə bilər belə deyim də. Bu demək deyil ki onu yarı yolda qoymaq lazım. Əgər doğrudan da gənclər bir-birlərinə ruhən, qəlbən onu sevdiyi üçün evlənirlər. Bu evliliklər, məhz bu evliliklər belə deyim, daha möhkəm olur. Bünövrəli olur. Yoxsa nəyinsə üzərində qurulan evliliklər doğrudan da həmin o nəsə getdikdən sonra gözəllik olsun, maddiyyat olsun, yəni də digər qohum əqrabaların münasibətlərinə görə olan evliliklər var. Məsələn, Azərbaycanda deyir ki, elə özümüzünkündən alaq da, niyə uzaqdan alaq. Aydındır. Yəni buna görə də bunlar diqqətə alınmalıdır. Mövzumuz olduqca həssas mövzudur deyə bizim bugün telefon zənglərimiz də çoxdur. Gəlin Şəkidən Sərmayə xanım Hacı Ağayevanı dinləyək. Sərmayə xanım, eşidirik sizi. Alo. Alo. Bəli, Sərmayə xanım, eşidirik sizi. Probleminiz nədən ibarətdir? Dinləyirik. Sualınızı verə bilərsiniz. Düzünü tutaq, mən bir ildən çoxdur, aliment almıram düzünü tutaq. Bir ildən çoxdur, ödəmir. Mən də uşağıma baxa bilmirəm düzünü tutaq. Eyni var, başı var, əyağı var. Düzünü tutaq. Neçə yaşı var? Neçə yaşı var uşağın? Uşağım 9-cu sinifdə oxuyur. Birinci sinifdə oxuyur? 9-da. 9-da. Neçə müddətdir siz ayrılmışsınız? 11 ildən çoxdur. Bu son bir ildə siz almırsınız alimenti? Yox, birincə atamı, anamı itirməmişdən qabağa 2016-cı ildə itirmişəm anamı, atamı. Ondan qabağa düzünüzdə yığıldı, 6600 almamışam. Aha, o borç kimi yığıldı. 50 manatdan kesilmişdi. Bəli. Ondan sonra getdik, iddia qalxıldı atam, anamı öldükdən sonra. 80 manata yüksəkdik. 80 manata qaynımın pensiyasından 80 manat bir il kimi də yox, bir ildən az ödəndi, qaynım gəldi, rəhmətə getdi. Rəhmətə getdi, o alimətdə kesildi, ödəmədi. Anlaşıldı. Bəli. Ondan sonra o icraya getdim, gəldim, getdim, gəldim, bir də axtarışdadır. Axı, bu Azərbaycandadır, qırağa getmədi, nə səbə zəhvov özü ilə danışmışam. Burada da baxmırlar mənə alimentimən, özüm də xəstə adamam, başımın operasiya olunmuşam. Anlaşıldı. Mən haram üçün müraciət edeyim. Anlaşıldı. Nə deyim, şahıma baxa bilmirəm, valla, qıraqdan gəlliyim yoxdur, imkanım yoxdur. Aydındır, çox sağ olun Sərmayə xanım. Baxın Elvin bəy, burada iki maraqlı məqam çıxır. Birincisi, hansı variantda, hansı belə deyək şərtdə tutalım ki, nənə və babalar, misal üçün, alimenti ödür atanın yerinə, bu bir. İkincisi, digər tərəf, yəqin ki, Tural bəy, siz də öz fikrinizi verir, Ali bəy, sizin də fikirlərinizi bilmək maraqlı olardı ki, deyir ki, işləmirəm, çalışmıram, borc yığılıb, alimentin borcu yığılıb. Bunun bir hissəsini qaynana indi ödəyib. Başa düşdük ki, dünyasını dəyişib. İndi də tapa bilmirlər insanı ki, qalan hissəni ödəsin və övlad artıq 9-cu sinifdədir. Yəni, görün, neçə illərdir çətinlik içində yaşayır xanım. Buyur. Bayaq Ədliyyə Nazirliyinin hürmətli əməkdaşı o hissədə münasibət bildirdi məcburi icra tədbirlərindən bağlı. Bəli. Yəni, borclular düşünməsinlər ki, alimentin müəyyən bir hissəsini ödədi, müəyyən bir hissəsindən canım qutardı. Bugünkü gün cəmiyyətdə belə bir pis də olsa tendensiya formalaşıbdır ki, alimentli də 5 manatını ödə, qalanı qalsın, elə bir məsələ yoxdur.
həmən borc aliment bir mənalı məhkəmə qətnaməsində göstərilir ki, filan qədər məbləğ hissəsi ödənilsin yox, bir mənalı hər ay stabil olaraq ödənilsin. Yəni o borc hissə, borcunuz? Yox, yox, alimentin özü. Misal üçün 193 manat aliment hər ay ödənilsin. Orada deyilmir ki, 193 manat aliment 5 günə 3 manat, 5 manat, 7 manat bu hissədə ödənilsin. Bir mənalı olaraq ödənilməlidir. Ödənilmədiyi təqdirdə icra məmuru məcbur gətirməklə bağlı polis orqanlarına, hüquq mühafizə orqanlarına, polislərə qərar qəbul edir, göndərir. Şəxsin yeri məlumdursa, polis onu gətirir. Hüquq mühafizə orqanları onu tuturlar, gətirirlər. Əgər şəxsin yeri məlum deyilsə, bu zaman axtarışı icra eləyən orqan hüquq mühafizə orqanları, Daxili İşlər Nazirliyinin idarə, baş idarə şöbələri bulardılar icra eləyən həmən axtarışı. Yəni, burada icra məmurunun səlahiyyətlərindən kənara çıxma olur. İcra məmurundan onu tələb eləmək olmaz, sən bunu haradasa axtarışda get, tut, gətir. Hər ənin öz vəzifə borcu var. O, polisin aidiyyatı məsələsidir. O tapıb gətirməlidir. Yəni ki, o gətirdikdən sonra icra məmuru inzibati protokolla məhkəməyə çıxır. Məhkəmə, yəni inzibati xətalar məcəlləsinin 528-ci maddəsində səhv eləmirəmsə, həmin maddədə inzibati həbsə nəzərdə tutulubdur, cərmə də nəzərdə tutulubdur. Əksər hallarda bəzi şəxslər, borcular fikirləşirlər ki, gedərəm 500 manat məbləğində cərmə olunaram, çıxıb gələrəm. Sənin bu alimenti ödəmək imkanın yoxdur. Məhkəmə hansı əsasla sənə cərmə versin? O halda ki, məsəl üçün, birinci, ikinci qrup əlilliyi olar bunlar barəsində inzibati həbs nəzərdə tutulmayıb, qanunvericilikdə onun dairəsi müəyyən olunubdur. O şəxslər istisna olmaqla, digər şəxslər barəsində əksər hallarda inzibati həbs tətbiq olunur. Və bunun qərəzli olaraq məhkəmə qərarını, qətnaməsini icra eləməməsi cinayət məsuliyyətinin yaranmasına səbəb olur. Hansı ki, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 306-cı maddəsinin tərkibi yaranır. Onda da azaldıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Cərimə də var, aydın məsələdir. Lakin yəni, bu hallarda qeyd elədiyim kimi, heç kəs fikirləşməsin ki, mən ödəmirəm, 18 yaşından çatandan sonra silinəcəkdir və yaxud da ki, həbs cəzası verildi, azaldıqdan məhrum etmə cəzası verildi. Bu cəzanı çəkəndən sonra canım qutaracaqdır, yoxdur, elə bir şey yoxdur. Yenə də azad olunmur. Yenə də azad olunmur həmən məbləği ödəməkdə. Qaldı ki, nənələrin, babaların alimenti ödənilməsi, bəli, aliment tərəfə ödənilmir. Uşağın saxlanılması üçün ödənilir. Və bunu uşaq özü belə, nənəsindən, babasından da tələb eləyə bilər. Hətta bacı və qardaşlarından da tələb eləyə bilər. Onun himayədarı var, ondan da tələb eləyə bilər. Övladlığa götürəndən də tələb eləyə bilər. Nənələr, babalar da, məsəl üçün, hətta bu o demək deyil ki, uşaq 18 yaşına çatdı, aliment kəsilir. Həmən uşağın fəaliyyət qabiliyyəti yoxdursa və yaxud da ağır xəsarət alıbdırsa, bunun, yəni, belə deyim, dolanma qabiliyyəti çox pis vəziyyətdədirsə, o zaman belə öz valideynlərindən də, nənələrindən, babalarından da imkanlı bacı qardaşlarından belə aliment almaq aydındır. Rahil bəy, gəlin bir məqama da toxunaq. Misal üçün, indi hər hansı bir səbəbdən artıq, belə deyək də, cavabdeh tərəf aliment ödəməkdən, yəni azad olunub, misal üçün. Bu məqamda, ümumiyyətlə, belə bir qanun varmı? Cəhum əlim, bax, siz də buradasınız ki, tutalım ki, aliment artıq dövlət tərəfindən ödənilsin. Çünki bir sıra ölkələrdə, baxın, praktikada, təcrübədə bu var. Yəni, həmin təqdirdə müəyyən səbəblərdən sonra artıq dövlət başlayır onu ödəmək. Yə bizdə bununla bağlı layihə varmı? Və ya bununla bağlı hər hansı bir təklif varmı? Bizdə belə bir layihə yoxdur, amma bizdə hal-hazırda alimenti ödəmək... Fondlar da yoxdur, yəni bunun həyata keçirən müəyyən fondlar. Yox, bizdə yoxdur. Sadəcə hal-hazırda mövcud təcrübədə belə bir məsələ var. Deyəlim, cavabdeh alimenti ödəmək iqtidarında deyil və bundan bağlı bütün lazımı qanunvericilikdə nəzərdə tutulmuş qaydada bütün icra hərəkətləri tətbiq olunub, amma yenə də mümkün deyil. O zaman qadın icra şöbəsinə müraciət edir və alimenti ala bilməməsi ilə bağlı sənəd aldıqdan sonra Əmək və Ali Sosial Müdafiə Nazirliyinə müraciət edir və həmin xanıma, həmin şəxsə sosial müavinət nəzərdə tutulur dövlət tərəfindən. Çünki minimum yaşayış səviyyəsində ona dövlət tərəfindən yardım olunur bu şəkildə. Aydındır. Cəhum əlim, buyurun. Ümumiyyətlə, Azərbaycan cəmiyyətində son dövrlər bu çox müzakirə olunur. Aliment fondları ilə bağlı bir sıra ölkələrin də təcrübəsində var. İndi bizim də bəzi həmkarlarımız bu məsələyə münasibət bildirir. Mən bir az fərqli düşünürəm. Əlbəttə, indi gələcəkdə Mərkəzi İcra Hakimiyyəti
düşünüb, qərar qəbul edib, təklif edəcəksə, Milli Məclisə də bu məsələyə baxılar. Amma burada məni düşündürən suallar var. Yəni, biz bu fondu yaratmaqla haradasa valideynlərdən birinə məsuliyyətdən yayınmaq üçün şərait yaratmışıq olduq. Yəni, mən dəfələrlə bu məsələni qeyd etdim. Mən hesab edirəm ki, biz daha çox məsuliyyət yaratmalıyıq. Biz daha çox elə bir formada işimizi qurmalıyıq ki, hər bir vətəndaş məsuliyyətini hiss eləsin. Onsuz da bizim dövlət kifayət qədər yüklənib, dövlətin çox qayğıları var, dövlət sosial yardım göstərir, güzəşlər edir. O baxımdan, yəni burada mən düşünürəm ki, əgər bir insanın kifayət qədər imkanı varsa və bu aliment ödəmək iqtidarındadırsa, bu niyə ödəməlidir? O öz məsuliyyətini daşımalıdır. Və əgər ödəmirsə, onun məsuliyyəti niyə dövlət götürməlidir? O məsuliyyət daşımalıdır və cəzalandırılmalıdır. Və burada da indi biz açığı, burada müxtəlif qurumların nümayəndələri var. Bu məni çox düşündürdü. Bu zənglərin çoxunda yayınma var, müvafiq qurumlara müraciət edilir, amma nəticə yoxdur. O baxımdan, yəni biz bunu elə bir formada bilirsiniz, hər bir məsələdə sistem olmalıdır, məsuliyyət olmalıdır. Vətəndaş bilməlidir ki, bu sistemdən, bu məsuliyyətdən yayınmayacaq. Əgər zərurət olarsa, gələcəkdə biz müxtəlif məsələlərə baxa bilərik. Mən üzr istəyirəm, bir məsələyə toxunmaq istəyirəm. Bizim son dəqiqələrimiz qalıb, 2-3 dəqiqəmiz qalıb. Və mən sonda istəyərdim ki, hər birinizin bir tövsiyəsini dinləyək, konkret və qısa olaraq. Buyurun, Tural bəy. Çox sağ olun. Mən bu məsələ ilə bağlı söz istəyəcəkdim, siz qeyd elədiniz. Bu şərait yaranıbdır və bu şəraitdən istifadə edib mən bizim cəmiyyətimizdə bu səslənən kateqoriyalara aid şəxslərə müraciət eləmək istəyirəm. Həm aliment ödəyənlərə, həm uşaqla ünsiyyəti təmin eləmək vəzifəsi daşıyan şəxslərə ki, bu məsələlərdə biraz qərəz məsələlərindən kənarlaşsınlar. Alimentin ödənilməsi atalıq borcudur. Sənəd öz yerində təbii ki, alimentin ödənsinlər. Uşaqla ünsiyyət də təbii olaraq ki, uşağın gələcək rifahı üçün atası ilə təmasıdır. Təşəkkür edirəm. Əli bəy, buyurun. Yəni, aliment bir mənalı olaraq ödənməlidir. Nəzərə alsaq ki, uşaqlar köməksiz vəziyyətdədir, ki, qanunvericilikdə onlara daha üstün hüquq tanınır və onlar üçün aliment bir mənalı olaraq ödənməlidir. İlhamə xan, buyurun. Mən də Ceyhun bəy, bax, bir şey dedi, dövlət hər şeyə görə yüklənməməlidir, doğrudan da. Buna görə də həmin o analar var, məsələn, uşağı silah edir, atalarına göstərmələr. Onlar terapi keçməlidirlər mütləq, özləri içdən təmizlənməlidirlər ki, özlərinin o yaşadıqlarını uşaqlarına yaşatmasınlar və sağlam olsunlar ki, uşaqlarına sağlam böyüsün. Eyni zamanda bəylərə də aiddir bu. Yəni, dövlət hər şeyə görə cavabdeh deyildi oradan. Yəni, məsələ Azərbaycan gəncliyindən gedir. Ona görə o travmanı həm ana tərəf, həm ata tərəf yaşatmamalıdır övladlarına. Yəni, hiss elətdirməməlidir ki, sənə atan aliment ödəmir, atası da hiss elətdirməməlidir ki, sənə ana. Yəni, o mübahisələr valideynlər arasında həll olunsa daha yaxşı olar. Balans, balans əmələ gəlsə yaxşı. Və Ceyhun bəy, siz? Mən bir Məhəmməd Peyğəmbərin hədisinə istinad etmək istəyirəm. Deyir, Allahın icazə verdiyi, amma xoşuna gəlmədiyi əməllərdən biri boşanmadır. Mən gənclərə tövsiyə edirəm ki, çalışın, boşanmayın, sona qədər çalışın. İndi son həddə alınmasa... Mübarizənizi aparın, ailə olun. Bəli, yəni tərəflər mütləq çalışsınlar və bir də bilsinlər ki, ailə həm də güzəşlərdən ibarətdir. Mütləq tərəflər bir-birinə güzəşd etməyə bacarmalıdırlar. Nəzər almalıdırlar ki, biz güclü cəmiyyət olmaq istəyiriksə, güclü ailələr olmalıdır, boşanmalar az olmalıdır. Təşəkkür edirəm hər birinizə, studiyamıza gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, bugün biz olduqca həssas mövzunu müzakirəyə qoyduq. Təbii ki, biz istərdik ki, cəmiyyətimizdə ayrılmalar, boşanmalar olmasın. Çünki hər birimiz üçün sağlam ailə, sağlam təməlli ailə və sağlam övladlar çox önəmli bir faktordur, böyük bir önəm kəsb edir. Amma bu baş verdikdə belə çox istərdik ki, hər iki tərəfdə öz egosunu inmiş olsunlar. Çünki nəticədə yenə də övladlarımız bundan əziyyət çəkir. Bizə isə sağlam və həm psixoloji, həm fiziki sağlam övladlar lazımdır. Salamat qalın.